təqdim edirik və müzakirə edəcəyimiz mövzu bəllidir. Artıq dünyanın diqqəti yaxın şərqə yönəlib. Amerika Birləşmiş Ştatları İran arasında 2 həftəlik atəşkəs elan edildi. Hər iki tərəf özünü qalib hesab edir. Bütün bu hadisələr təkcə siyasi, hərbi hadisələr kimi qələmə verilmədi. Eyni zamanda iqtisadiyyatlılar ciddi reaksiya verdi. Neft kəskin ucuzlaşdı. Elə bu xəbər təqdim olunan kimi 20% civarında Qaraqızılda bir eniş elan edildi və bu düşüş hələ də davam edir. Bu və digər mövzular ətrafında müzakirəmizi aparacağıq. Əlbəttə ki, qonaqlarımızla birlikdə onları ilk olaraq təqdim etmək istəyirəm. Milli Məclisin deputatı Zaur Şükürov, Zaur müəllim, xoş gəlmisiniz. Və Salih İskəndərov, politoloq, salamlayırıq sizi. İqtisadçı Elman Sadıqov, siz də xoş gəlmisiniz. Elə dediyimiz istiqamətlər üzrə istəyərdik sizin fikirlərinizi öyrənək. Tərəflər İran tərəfinin bu hadisəyə münasibəti açıqlaması oldu və İran özünü birmənalı olaraq tam qalib hesab edir. İstərdik ki, bir sıra açıqlamalara qısa olaraq diqqət yetirək, sonra müzakirələrimizə start verəcəyik. Düşmən İran xalqına qarşı apardığı müharibədə sarsıdıcı məğlubiyyətə uğrayıb. İslam Respublikası Amerikanı 10 maddəlik planını qəbul etməyə məcbur edib. Bu planda Amerika təcavüz etməməyə, İranın Hörmüz boğazı üzərindəki nəzarətinin davam etməsinə, uranın zənginləşdirilməsini qəbul etməyə, bütün sanksiyaların ləğvinə, BMT Təhlükəsizlik Şurası və Atom Enerjisi üzrə Beynəlxalq Agentlikdə qəbul olunan bütün qətnamələrə son qoymağa, İrana dəymiş zərəri ödəməyə, ABŞ ordusunun bölgədən çıxarılmasına və bütün cəbhələrdə, o cümlədən Livanın İslami müqavimətinə qarşı müharibəni dayandırmağa öhdəlik götürüb. Bəli, istəyərik bu istiqamətdə ilk olaraq Zaur müəllim sizin fikirlərinizi öyrənək. İran ABŞ üzərində tam qələbə qazandıq, deyir. Trump da yenə bəyanat verdi və biz də artıq qalibik, belə bir elan etdi. Sizcə bu hadisələri dəyərləndirək. Kimdir qalib? Buyurun, eşidək. Rasim müəllim, çox düzgün qeyd etdiniz. Həqiqətən də hər iki tərəf, istər ABŞ tərəfi, istər İran tərəfi qalibiyyətini, zəfər çaldığını bəyan edir. Və sonra qeyd edək ki, bu təxminən 35-37 gün ərzində davam edən müharibə nəhayət müəyyən bir atəşkəsə nail olmaqla nəticələndi. Buna qədər də atəşkəslə bağlı fikirlər səsləndirilirdi. Martın 20-sindən sonra hətta ABŞ tərəfinin nümayəndə heyətinə, Vensin rəhbərliyi ilə nümayəndə heyətinin İran tərəfi ilə danışıqlara başlayacağı barədə fikirlər səsləndirilirdi və İran tərəfindən bu nümayəndə heyətinə İran parlamentinin rəhbəri Qalibafın rəhbərliyi edəcəyi deyilirdi. Sonra İran tərəfi bunu təksib etdi. Yəni, müharibənin gedişində danışıqlar prosesinin də davam etməsi ilə, danışıqlar prosesinə start veriləcəyi ilə bağlı məlumatlar səsləndirildi. Bunun ardınca isə biz 4 tərəfli formatda region ölkələrinin Misir, Türkiyə, Səudiyyə Ərəbistanı və Pakistanın Xarici İşlər Nazirlərinin iştirakı ilə 4 tərəfli bir görüşün şahidi olduq. Amma istər sizin studiyada, istər digər müzakirələr zamanında biz davamlı olaraq qeyd edirdik ki, bu müzakirələr, diplomatik danışıqlar o vaxt nəticə verər ki, müəyyən bir atəşkəsə nail olunsun. Artıq atəşkəs elan olunub, amma düşündürücü məqam ondan ibarətdir ki, bu atəşkəsin elan olunmasından sonra, danışıqlar masasına tərəflərin oturmasından sonra artıq buna hətta onu tarixi də səsləndirildi ki, Pakistan tərəfinin qeyd etdiyi kimi onu tarixinə, öz ölkəsinə dəvət edərək tərəflərin bu danışıqlar masasına oturmağa dəvət olunur. Və tərəflərin hər ikisi özünü qalib elan edir və beynəlxalq danışıqlar prosesində də, diplomatik danışıqlar prosesində də belə bir məqam mövcuddur ki, əgər hər iki tərəf qalib şəklində, qalib kimi masa arxasına oturulursa, müəyyən konsensus əldə edilməsində də çətinliklər olur. Və indiki halda da hesab edirəm ki, baxmayaraq ki, tərəflər, ABŞ tərəfi özünün 15 bənddən ibarət təklifini İran tərəfinə təqdim edib, müəyyən bir müddət aldı İran tərəfinin bunu cavablandırılması. Və İran tərəfi də öz bayaq da qeyd edildi, İran tərəfi də özünün 10 bənddən ibarət təklifin irəli sürüldü. Burada müəyyən çatışma nöqtələri var, sanksiyaların aradan qaldırılması ilə bağlı hər iki təklifdə müəyyən bəndlər yer alıb və eyni zamanda diqqət çəkən məqam ondan ibarətdir ki, ABŞ prezidenti Donald Trump öz sosial şəbəkə hesabında, paylaşımında İran tərəfinin irəli sürdüyü təklifin danışıqlar üçün müəyyən mənada bir əsas ola biləcəyini qeyd edir, müəyyən bəndlərin məqbul olduğunu və ümumilikdə tam yaxşı olmadığını bildirir, amma ümumilikdə bir məqbul təklif kimi qiymətləndirilir və ABŞ İran tərəfi də
bu təkliflərin ABŞ tərəfindən qəbul olunduğunu qeyd edir və yenə də təkrar edirəm, bir qalib kimi diplomatik masada iştirakına razılıq bildirdiyini bilir. Bundan bir neçə saat öncə Vance bu danışıqlarla bağlı belə bir ABŞ-ın vitse-prezidenti Vance belə bir fikir səsləndirdi ki, əslində bizim tələbimiz, İran tərəfinə irəli sürdüyümüz tələbimiz Hörmüz boğazının açılması və bunun müqabilində ABŞ-ın hansı ki vaxt müəyyənləşdirilmişdi İran üçün həmin atəşkəsə, yəni hücumların dayandırılması ilə bağlı mövqeyini açıqlayacağını bildirdi və İran tərəfinin Hörmüz boğazını qeyd-şərtsiz açılmasına razılıq verdikdən sonra artıq biz bu danışıqlar prosesinə, yəni Pakistanın vasitəçilik etdiyi danışıqlar prosesinə başlamağa razı olduğumuzu bəyan edir. Artıq burada müəyyən ziddiyyətli məqamlar qeyd etdiyim kimi mövcuddur. Həm İran tərəfindən qalibiyyətin zəfərini elan edilməsi, həm ABŞ tərəfindən zəfərin elan edilməsi müəyyən mənada danışıqlar prosesində qısa müddətdə konsensusun əldə edilməsində çətinlik yaradacaq. Amma buna baxmayaraq yenə də 2 həftəlik bir atəşkəs rejimi itkilərin qarşısını almağa, istər insan itkisinin tələfatını, istərsə də mülki obyektlərin zərər görməsinin qarşısını almağa hesablanmış bir addım hesab edilir. Minnətdar Zaur müəllim, siz təkliflərdən dediniz. Hər iki tərəf öz şərtlərini irəli sürüb. Elə ilk olaraq monitorda İranın şərtləri bəllidir. Bunu ümumiləşdirib bəzi maddələri biz xüsusilə vurğuladıq. Yəqin ki, monitordan da izləyə görə bilirsiniz. İstərdim Sahib müəllim, sizin fikirlərinizi öyrənək. İranın təklifləri, Amerika Birləşmiş Ştatlarının təklifləri də var, amma təkliflər arasında, tələblər arasında daha doğrusu bir uçurum var. Sizcə bu şərtlərə əməl olunaraq həqiqətən də atəşkəsə və növbəti mərhələdə sülhə getmək mümkün olacaq? Əslində mən düşünürəm ki, bilirsiniz, bu atəşkəsin özü çox kövrək atəşkəsdir. O elə siz dediyiniz kimi, yəni o tələblərə baxanda bir tərəfdən 10 şərt, digər tərəfdən 15 şərt. İndi məsələn burada var, İrana təcavüzdən tam imtina edilir. İrana təcavüzdən kim tam imtina edəcək? Mən inanmıram ki, Amerika Birləşmiş Ştatları və yaxud da ki, indi ən azı ABŞ administrasiyası, Trump administrasiyası və yaxud da ki, İsrail konkret olaraq bundan imtina ilə bağlı özlərinə öhdəlik götürəcək. Bu bir. Yeri gəlmişəm, bilirsiniz də, indi məsələn orada aşqınıncı var, Hizbullaha qarşı hücumlar dayandırılır. Hizbullaha qarşı hücumların dayandırılmasına əslində öhdəlik yenə deyirəm, Trump administrasiyası yox, konkret olaraq iş növbədə İsrail götürməlidir. İsrail təsadüfi deyil ki, bu açıqlanan kimi İsrail bəyanat verdi ki, biz bunu dəstəkləyirik, amma bunun Livana aidiyyəti yoxdur. Və hələ bir məsələ var. İndi Livanda Hizbullaha qarşı əməliyyatlarda İsrail görün nə qədər əraziyə girib orada. İsrail çıxacaqmı oradan? Baxın, problem buradadır. Əsas baş ağrısı buradadır. Və mən əslində belə bir söz var da, hər iki tərəf elan edir ki, mən qalibəm. Hər iki tərəf elan edirsə, mən qalibəm, deməli onların heç biri qalib deyil. Onların ikisi də məğlub olan tərəfdir. Əslində, böyük mənada götürəndə, yaxın şərqdəki müharibədə yeganə udan tərəf İsraildir. İsraildir, müəyyən mənada da biraz Rusiya uddu. Yəni ki, ona bir, hələ yeri gəlmişkən o məhdudiyyətlərin, sanksiyaların yenidən bərpa olunmasına hələ deyəsəlmən 4 gün qalıb da deyəsələr Rusiya nefti ilə bağlı. Trump yanınıza gəlib, belə bir sərəncam verdi. Martın 12-sindən aprelin 12-sinə qədər Rusiyanın o vaxtda. İndi baxın, indi Elman müəllim bunu məndən daha yaxşı bilər. İndi qiymətlər düşür. Mən dünən baxdım, axşam gecə idi. Yəni baxdım, Rusiyanın Ural nefti, Urals nefti Brentdən baha satılır deyə $120 da yuxarı. Halbuki bu özü bir nonsensdir. Nəysə bu öz yerində. İkinci bir tərəfdən, İran tərəfi bəyan edir ki, uranın zənginləşdirilməsi məsələsinə icazə verilir. Amma Amerika tərəfinin açıqlamasında göstərilir ki, uranın zənginləşdirilməsinə 3 tam neçə faiz, yəni təxminən 4%-ə qədər icazə verilir ki, bu da yəni dinc məqsədlər üçün istifadə oluna bilər. Amma yaxşı, İran axı uranın zənginləşdirilməsini elə şərtlə bağlamırıq. O şərtlə bağlı ki, biz neçə faizə qədər istəyirik, nə qədər istəyirik, zənginləşdirə bilərik. Bilirsiniz, bir yeri gəlmişəm. Məsələn, bir qərb mənbələrindən biri iddia edir ki, əslində İranın açıqladığı, bu var şərtlər ki, var, 10 şərt ki, yəni Amerika Birləşmiş Ştatları bunlarla razılaşıb, deyir, orada fərq var. İngilis dilindəki mətnlər, fars dilindəki mətndə fərq var. Yəni, deməli, bu müəyyən mənada daha çox daxili auditoriyaya hesablanıb. Yeri gəlmişkən elə Trump'ın da belə deyək də, biz qalib gəldik məsələsi daha çox daxili auditoriyaya hesablanıb. Hər ölkənin liderlərinin bəyanatları daxil auditoriyaya hesablanıb. Yox, həm daxili, həm də ki, amma indi baxın. Əgər böyük mənada götürsə, bu mənim subyektiv fikrimdir, bundan razılaşmaya bilərlər. Əslində qalib kimi İran görünür.
Nəinki Amerika Birləşmiş Ştatları. Hansı baxımdan? Hansı baxımdan? Doğrudur, Amerika Birləşmiş Ştatları elan edir ki, biz orada əsas hədəflərimizə çatmışıq. İndi əsas hədəflər nədir? Özdə yeri gəlmişlər. Orada Amerikanın təkliflərindən biri də budur ki, tələblərindən. İran ümumiyyətlə raket istehsalı məsələsini yığışdırsın. İran buna razılaşmayacaq. Mən niyə görə deyirəm? Çünki Trump həm ölkə daxilində ciddi təzyiqlə rastlaşıb, həm də beynəlxalq aləmdə bir növ Amerikanın nüfuzunu endirib aşağı. Çünki çoxları sual verir ki, bəs yaxşı, əgər yeganə, indi kim nə deyir desin, pis, yaxşı, axır vaxtlar, son illər bu biraz çətin olsa da Amerika üçün, istənilən halda hələ ki, dünyanın yeganə fövqəl dövləti Amerika Birləşmiş Ştatları qalır. Həm iqtisadi baxımdan, həm hərbi baxımdan, güc baxımından. Yaxşı, dünyada da onda belə çoxunda sual yaranır ki, başa düşmədi. Əgər belə bir fövqəl dövlət düşündüyünü kimi həmişə deyirlər, İran geridə qalmış bu dövlətdir, İranın bu yoxdur, İranın beləcə. Əgər bunu ram eləyə bilmədisə, başa düşmədi. Bax, bu nə oldu? Mən ona görə deyirəm. Trump əslində həm daxili auditoriyada, həm beynəlxalq miqyasda uduzan tərəf kimi qəbul olunur. Yenə deyirəm, mən bunu belə görürəm. İranda daxili auditoriya, ən azı daxili auditoriya toy bayram eləyir. Toy bayram eləyir ki, yəni biz Amerika Birləşmiş Ştatları kimi dövləti məğlub elədi, amma yenə deyirəm, burada qalib söhbəti yoxdur. Nə o tərəf, nə bu tərəf qalib. İcazənizlə elə bu ölkənin İran Xarici Naziri Abbas Ərəqçinin də bir çıxışı var. Qısa hissəyə diqqət yetirək, sonra davam etdirərsiniz. Problem deyil. İranın Ali Milli Təhlükəsizlik Şurası ABŞ ilə atəşkəsə hazır olduğunu təsdiqləyib. Hörmüz boğazından təhlükəsiz keçid İran silahlı qüvvələri ilə koordinasiya olunmaqla və texniki məhdudiyyətlər nəzərə alınmaqla növbəti 2 həftə ərzində mümkün ola bilər. ABŞ prezidenti Donald Trumpın təqdim etdiyi təkliflər əsasında danışıqlara hazırıq və Hörmüz boğazını tam, dərhal və təhlükəsiz şəkildə açdıqda mümkün zərbələr 2 həftə müddətinə dayandırılacaq. Mənalı şəkildə oxumuş. Hörmüz məsələsinə istəyib diqqət. Yeri gəlmişəm, Hörmüz elə yaxşı xatırlatır. Üzr istəyirəm, İran tərəfi qeyd elədi ki, artıq bütün keçən gəmiləri İran və Oman haqq alacaq, dəyən zərər ödəmək. Məsələnin bir tərəfi var. Mən yeri gəlmişəm, deyəsələ bu stüdyoda demişdim onu. Rasim müəllim, bəzən bilirsiniz də, böyük siyasət belədir ki, o gizli diplomatiya olur, nə bilim də, geniş ictimaiyyətə açıqlanmayan məqamlar olur. Doğrudur, keçsə sonra bu açıqlana bilər. Hələ mən əmin deyiləm ki, o məsələdə həmin o pul yığmaq məsələsində, rüsum yığmaq məsələsində Amerika Birləşmiş Ştatları da iştirak eləməyəcək. Pərdə arxası. Trump bilir ki, hər şeyə belə deyək də, biznes maraqlar, yəni belə deyək, Trumpın yanaşması belədir. Əslində bu klassik yanaşmadır. Dövlət və hakimiyyət o vaxt, belə deyək də, effekti sayılır ki, o qazanc gətirir, qazanc. İndi bəzən deyirlər, çox vaxt Trumpa deyirlər. Trump ilə baxaq da, hakimiyyətə gələndən Trump ancaq Amerikaya pul gətirir. Amerikaya pul gətirir. Da Avropanı yüklədi neçə faizlə. Təsəvvür edin ki, Mərkəzi Asiya ölkələrindən nə qədər pul, məsələn, güya sərmayə adı altında, silah müqavilələr. Bir dəfə Yaxın Şərqə əvvəlki də elə gələndən biraz sonra Yaxın Şərqə səfərində 4 trilyon dollarlıq müqavilə imzaladı. Silah müqaviləsi. Bunların hamısı nədir? Amerika Birləşmiş Ştatlarının Boeing kimi, nə bilim, digər o silah şirkətləri kimi bunların hamısının konkret işlə təmin olunması, sifarişlə təmin olunması deməkdir. Avropaya yük qoydu ki, Ukraynaya silah istəyirsiniz, problem deyil, gəlin bizdən alın, indi hələ onun da bir növbəsini düzür. Yəni, söhbət nədən gedir? Bax, ona görə mən deyirəm ki, mən istisna eləmirəm ki, İran tərəfi deyir bunu. Ki, hə, Trump oturacaq, deyəcək, hə, İran elə qoy orada hamıdan rüsum yıxsın, hər gəmidən 2 milyon, bu da ki, gəlsin elə İran da qoysun bunun cibinə, ildə də bu təxminən bir 64-65 milyard eləyir dollar. Bax, belə məsələlər var. İndi bunu İran tərəfi deyir. Mən hələ Amerika tərəfindən bu şərtin qəbul olunduğunu eşitməmişəm, görməmişəm. Söhbət bundan gedir. Bax, hər tərəf deyir, amma konkret olaraq mən düşünürəm ki, burada hörmətli Zarman çox yaxşı qeyd elədi. Bax, bu 2 həftə ki olacaq, qarşıda bir növ atəşkəs var. Bax, indi bu 2 həftə, o bir söz deyərlər də, o bir yaxşı söz var, hünər meydanıdır. İndi görə hər iki tərəfin diplomatları, yəni o danışıqlar aparanlar ümumi bir hansı ortaq məxrəcə gələcəklər. Bax, bu baxımdan mən istisna eləmirəm ki, bunun özü də, bu 2 həftənin özü də, 2 həftə yox, ola bilsin bəlkə 1-2 ay, 3 ay, bunun özü də bir müəyyən fasilə kimi ola bilər. Və yeri gəlmişkən belə bir klassik deyim var da, bir klassik düstur var ki, əslində bəşər tarixi ümumiyyətlə müharibələrdən ibarətdir. Sadəcə sülh adlı qısa fasilələr olur. Da, baxın da bəşər tarixinə. İndi bu da onun kimi. Çünki niyə mən düşünürəm? Trump bu dəqiqə buna getdi.
vəziyyət başqa cür mümkün deyildi. Niyə? Ya bu qədər həngamədən sonra əməlli başda Amerika Birləşməsi İsrail artıq quru əməliyyatlarına başlamalıdırlar İrana qarşı. O da ki, İranın daxilində xüsusilə də etnik üsyançı qüvvələrin, silahlı qüvvələrin ayağa qaldırmadan Amerika Birləşmiş Ştatları orada quru əməliyyatları keçirməyəcək. Ümumiyyətlə çalışacaq özü girməsin ora. Amma bir məsələ var da, o tarixdən bir söz var. Deyir ki, o piyadalar meydanların, belə deyək də, sahələrin çarıdır. Niyə? O hələ 17-18-ci əsrdən gəlir. İstənilən süni intellekt olsun, nə olur, hava zərbələri olsun, endirdin, məğlub elədin, sənin insanların, sənin şəxsi heyətin, hərbi şəxsi heyətin gəlib o ərazidə tutmasan, məskunlaşmısan, nə qədər sən deyə bilməzsən ki, mən ona qalib gəldim. İkinci bir tərəfdən, Trump buna gedə bilməzdi. Niyə? Artıq bu ayın sonuna 60 günlük, yəni onun kongresinin razı olmadan 60 günlük müharibə etmək hüququ bitir. Və yaddan da çıxarmayaq ki, Çinə təxirə saldığı görüş, səfər mayın ortalarında olmalıdır və təsadüfi deyil ki, bu xəbərlərin hamısında da qeyd olunur ki, Çinin özünün birbaşa Tehranla, Pekin birbaşa əlaqə saxlayıb və onları inandırmağa çalışıb ki, müəyyən şərtlər daxilində atəşkəsə razılaşın. Yəni, bax, bu məqamlar var. Çox sağ olun, minnətdarıq sizə. Elman müəllim, biz bu təxminən 40 gün ərzində bu müharibə getdi, baxmayaq ki, atəşkəs elan olundu. Tərəflər milyardlarla dollar bir vəsait itirdilər, şəhərlər dağıldı. Elə Amerika Birləşmiş Ştatlarının bu gün olan statistikasına əsasən 40 milyard dollarlıq bir itkidən söhbət gedir. Bu hər günə 1 milyard dollar deməkdir. Deməli, müharibələr eyni zamanda iqtisadiyyatlar uğrunda gedir. Elə Hörmüz boğazını da nəzərə alsaq ki, İran artıq Hörmüz boğazını öz nəzarəti altına keçirərək orada müəyyən bir gəlirlər əldə etmək niyyətindədir. Bu baxımdan dünyaya, iqtisadiyyatlara nə kimi zərər dəydi və ölkələrin maraqları nədən ibarət olacaq? Bu tələbləri nəzərə alsaq. Bəli, təşəkkür edirəm Rasim müəllim. Birincisi, bu məsələyə keçməzdən öncə mən bir məsələni qeyd edeyim. Mən bu məsələni müharibə başlayandan elə açığı bir modelləşdirmişdim, bir model qurdum və faktları ortaya qoydum. Mən indi o faktların bəzilərini gəlin baxaq. Birincisi, müharibə Trump və Xamenei müharibəsi deyildi. Müharibə Amerika-İran müharibəsidir. Yəni, bu nə deməkdir? Trump olmayıb, başqa bir prezident də olsa, Amerikanın İrana qarşı mövqeyi həmişə eyni olub və şər, yəni belə üçlüyündən biri kimi adlandırılıb İran. Bu birinci məsələ. Yəni, sabah bu Trump gəldi, İrana qarşı belə bir məsələ elədi. Sabah Trump getdikdən sonra bu məsələlər davam etməyəcək. Məsələ söhbəti ola bilməz. Bu birinci məsələ. İkinci məsələ ondan ibarətdir ki, biz müharibə başlayarkən nəyi gördük? Müharibəni ABŞ başlatdı. Amma müharibəni çox səliqəli bir şəkildə İsrail davam etdirdi və İsrailin ümumiyyətlə Amerika Birləşmiş Ştatlarının ordusu ilə İsrail ordusunun müharibə aparmasını biz müqayisə etdikdə görürük ki, bilmirəm, təcrübə baxımından, yaxın şərqi tanıma baxımından, kəşfiyyatın güclü işləməsi baxımından, İsrailin beyin mərkəzləri, kəşfiyyat, ordu və rəhbərlik arasında güclü koordinasiyasının olması baxımından və o bütün bu məsələlərin hamısı ki, biz təhlil zamanı görürük, İsrail daha nəticə yönümlü müharibə apardı. Fikir verdinizsə, İranın rəhbərliyi, ali rəhbərliyinin hamısının vurulmasında birbaşa İsrailin rolu oldu. Yəni, Amerika Birləşmiş Ştatları bir general belə vurmadı. Bu önəmli bir məsələdir. İkinci məsələ ondan ibarətdir ki, müharibənin ortalarından etibarən Trump çox ciddi səhvlərə yol verdi. Ümumiyyətlə, müharibəni aparan ölkə üçün ən birinci uğur və bir addım öndə olmağın şərti ondan ibarətdir ki, gözlənilməzlik olsun. Yəni, siz bir ölkədə bir əməliyyat apararkən gözlənilməz addımlar atasınız. Trump öz atdığı tweetlərlə Amerikanın ordusunu da gətirdi, dalana saldı. İcazənizlə elə Trumpın daha bir açıqlaması var, elə öz sosial şəbəkəsində paylaşıb. Biraz əvvəl elə Salih müəllim maraq məsələyə toxundu. Trumpı daha çox düşündürən iqtisadi maraqlardır və Trump sizin dediyiniz kimi düşünmür, hesab edir ki, biz bundan sonra yaxşı pul qazanacaq. Diqqət edək, sonra davam edərsiniz. Dünya sülhü üçün böyük bir gündür. İranı 2 həftəlik atəşkəs razılaşmasına gətirmək üçün Çinin də kömək etdiyinə inanıram. İranın zənginləşdirilmiş uran məsələsi həll ediləcək. ABŞ Hörmüz boğazındakı nəqliyyat sıxlığı ilə bağlı kömək edəcək. Çoxlu müsbət fəaliyyət olacaq. Böyük pullar qazanılacaq. İran yenidən qurma prosesinə başlaya bilər. Biz hər növ təchizatla yüklənəcəyik və hər şeyin yaxşı getdiyindən əmin olmaq üçün sadəcə ətrafda olacağıq.
Bunun belə olacağına əminəm. Eynilə ABŞ-də yaşadığımız kimi bu yaxın şərqin qızıl dövrü ola bilər. Buyurun Elvan müəllim, qızıl dövr başlayır. Bəli, qızıl dövr deyir. Yəni məsələnin kökü və mahiyyəti ondan ibarətdir ki, müharibə müəyyən dövrdən sonra biraz haçalandı və qeyd edim ki, İsrail biraz kənara çəkildi gördüyünüz kimi, geri durdu və Amerika Birləşmiş Ştatlarını izləməyə başladı. Və biz müharibədə hədəflərə baxsaq, bəli, mən razıyam ki, müharibədə qalib ölkə yoxdur, açığı. Qalib kimdir? Qalib İran xalqıdır ki, başına bombalar tökülmür. Qalib dünya iqtisadiyyatıdır ki, bu vəziyyətdə müəyyən nəfəs almağa başladı. Yəni, burada iki qalib var. İran və o cümlədən də Körfəz dövlətləri və o cümlədən də deməli, dünya iqtisadiyyatı. Amma hədəflərə çatıldı mı? Xeyr. Məsələn, zaten Hörmüz əvvəldən açıq idi. Bugün Hörmüzün açılması böyük bir məsələ kimi qeyd olunur. Hörmüz əvvəldən bağlı deyildi ki, açılırdı. Və indi əksinə, Hörmüzdə müəyyən o haqlar yığılacaq. Bu əksinə geri addımdır. Digər tərəfdən isə bir məsələ qeyd etmək lazımdır ki, Amerikanın, ümumiyyətlə Trumpın ən böyük səhvi bu müharibəyə girərkən müttəfiqlərini itirərək girməsi oldu. Amerikanı, Avropanı itirdi, Yaponiyanı itirdi, Britaniyanı itirdi və açığı da bugün Çinin və yaxud da Rusiyanın İrana köməkliyi heç də öz başına olmadı. Burada Britaniyanın və Avropanın göz yumması oldu və siz bir baxırsınızsa, hətta sanksiyalara belə o qədər də etiraz etmədilər. Məsələnin kökü nədən ibarətdir? Bugün Trumpın yeganə əldə etdiyi əsas hədəf İran neftinin dünya bazarına çıxması oldu. Yəni, bundan sonra artıq nə qədər ki, atəşkəs var, bu atəşkəslə mən tamamilə razıyam, kövrək atəşkəsdir. Çünki tərəflər arasında çox böyük ziddiyyətlər var. Amma hər bir halda son 10 ildə dəfələrlə verdiyim proqnoz və yazdığım məqalələrdə 3 məsələyə toxunmuşdum əsasən. Dünya iqtisadiyyatı mütləq və mütləq əvvəl-axır Venezuela nefti, İran nefti və Liviya neftini tam həcmdə dünya bazarına çıxarmağa çalışacaq. Və Amerika bunu edəcək. Və artıq Venezuela nefti, artıq orada investisiyalar və s. çıxması. İran neftini bu və ya digər şəkildə dünya bazarına çıxarmaq və artıq Amerika Birləşmiş Ştatları İran neftinin dünya bazarına çıxmasına nail oldu. Doğrudur, infrastrukturun dağılması və onların bərpası bir neçə aylar çəkəcək və s. və s. Amma hər bir halda Trump üçün ən önəmli məsələ enerji qiymətlərini aşağı salmaqdır. Əgər enerji qiymətləri sentyabr ayına qədər aşağı düşməsə, Amerika Birləşmiş Ştatlarında inflyasiya aşağı düşməsə, federal ehtiyatlar sistemi faiz endiriminə başlamasa ki, hal-hazırda faiz artımları gündəmdədir. Endirim deyil, çünki böyük bir inflyasiya təhlükəsi var. Nəticə etibarilə aralıq deməli, seçkilərdə respublikaçıların qalib gəlmə ehtimalı çox aşağıdır və Trump həm konqresi, həm senatı itirəcək. Və bunu itirməsi isə növbəti mərhələdə artıq Trumpın əl qolunu bağlayacaq. Ona görə Trump bu qədər tələsməyinin səbəbi budur. Aprelin sonuna qədər müharibəni nə olur olsun bitirmək, enerji qiymətlərini aşağı salmaq, may ayında Federal Ehtiyatlar Sisteminin sədri Jerome Powell müddəti bitir. Yeni bir sədir gəlir. Həmin sədir də deyir ki, mən iqtisadçıyam, mən maliyyəçiyəm, mən istəklərlə deyil, datalarla hərəkət etməliyəm. Əgər bu qədər inflyasiya təzyiqi varsa, mən faizləri aşağı sala bilmərəm, çünki iqtisadiyyatla oynamış olaram. Bir də Federal Ehtiyatlar Sistemi nəzərə alaq ki, dövlətə tabe deyil və onun arxasında duranlar və s. güclər və bu qədər də asan məsələ olmayacaq. Ona görə hal-hazırda bu qədər tələsməyin səbəbi budur ki, həm dünyanın neft ixal edən ölkələri, qaz ixal edən ölkələri çox ciddi vəziyyətdə, ağır vəziyyətdədir. Məsələn, qardaş Türkiyənin bu hal-hazırda valyuta rezervlərində çox ciddi enişlər var və onlar hətta qızıl ehtiyatlarını satdılar ki, valyuta daha doğrusu swap etdilər və valyuta əldə etdilər ki, bu artan enerjini ixal etməkdə davam etsinlər. İstər neft, istər qaz. Və hal-hazırda ən böyük təhlükə bilirsiniz hansı ölkələr üçün oldu? Neft və qaz ehtiyatı olmayan kasıb ölkələr üçün. Bu Pakistandır, Şri-Lankadır, Filippindir, Taylanddır. Bunlar çox ciddi bu dəqiqə sıxıntı altındadır. Məsələn, Yaponiya 9 aylıq neft ehtiyatına malikdir. Pulu var, neftini yığıb və 9 ay neft ixal etməsə varıdır. Çin 3-4 aylıq bir neft ehtiyatına malik idi. Yəni, Cənubi Koreya həmçinin 4-5 aylıq neft ehtiyatına malik idi. Yəni, varlı dövlətlər bunu zaten gözlədikləri üçün
imkanları olduğu üçün neft ehtiyatı yığıblar. Amma kasıb dövlətlərdə bugün hal-hazırda adi benzin və dizelin qiymətləri o cümlədən çatışmazlığı məsələsi var. Ən böyük məsələlərdən biri ərzaq bazarında formalaşan risklərdir. Çünki təkcə azotun 50% Hörmüz boğazından keçir. Amoniumun 45%, fosfor və s. Yəni bütün bu gübrələr dünya bazarına gəlməsə, siz təsəvvür edin ki, gübrə yoxdur və yaxud da qiyməti bahadır. Siz bir 100 kiloqram əvəzinə 50 kiloqram gübrədən istifadə etməyə məcbursunuz. İcazənizlə enerji bazarı, ümumiyyətlə iqtisadiyyatlara təsirinə əlaqədar olaraq elə sizə ayrıca bir sualımız olacaq. Siz həm Birləşmiş Ştatlar, eyni zamanda İranın mövqeyini, öz münasibətinizi bildirdiniz. Bir də burada İsrailin bir mövqeyində nəzər yetirək. Elə bu ölkənin baş naziridən bir açıqlama var. Qısa bir hissəyə nəzər yetirək, sonra suallarımız yenidən olacaq. Təl-Əviv Vaşinqtonun İrana endirilən zərbələri 2 həftəlik dayandırmaq qərarını alqışlayır. Amma bu, yalnız Tehranın dərhal boğazları açması və ABŞ, İsrail və region dövlətlərinə qarşı hücumları dayandırması şərti iləndir. İsrail Ağ Evin İranın bir daha ABŞ, İsrail, qonşu ərəb ölkələri və bütün dünya üçün nüvə, raket və terror təhlükəsi yaratmamasına yönəlmiş səylərini dəstəkləyir. Amerika tərəfi qarşıdan gələn danışıqlar zamanı bu məqsədlərə nail olmaq niyyəti barədə İsraili məlumatlandırır. Burada ən maraqlı məqam belə icazə versəz, ikicə cümlə Elman müəllim deyənə, o gübrə məsələsinə toxundu. Elman müəllim təsdiqləyər. Fikir verin. Rusiyaya qarşı bəlkə də o məsələdə o sahə qalmadı ki, sanksiya tətbiq eləməsinə. Amma görürsünüz Rusiyadan gübrə idxalına toxunmadılar. O qaldı. Çünki bilirdilər o nə demək. Ərzaq önəmli. Onu saxladılar. Mən elə təşrif eləyərdim. İsrail həqiqətən də bu atəşkəsə sona kimi gedəcəkmi və sonda sülhü qəbul edəcəkmi? Zahir müəllim, həm sizin, həm də Sahil müəllim, sizin fikirlərinizi öyrənmək istəyərdi. Yeri gəlmişə Sahil müəllim, siz biraz əvvəl qeyd elədiniz ki, xatırlayırsınızsa, burada qalib görünən tərəf İsraildir. Biz İsrail mətbuatına nəzər yetirsək, hal-hazırda Netanyahu hökuməti sərt tənqid olunur və müxalif qüvvələr hesab edirlər ki, İsrail tarixində hələ indiyə kimi belə bir məğlubiyyət olmamışdı və bəzi mətbuat da xüsusilə vurğulayır ki, hər şeyə biz gedəcəyik, amma Livanı istisna etmək şərti ilə. Buyurun Zahir müəllim. Rasim müəllim, çox düzgün qeyd edilədiniz. Həqiqətən də burada İsrailin də mövqeyi nəzərə alınmalıdır. Baxmayaraq ki, burada əsas söz sahibi, bu münaqişədə əsas söz sahibi ABŞ-dir. Amma İsrailin mövqeyi, yəni münaqişənin gələcəkdə davam etməsi ilə bağlı İsrailin mövqeyi də vacibdir. Yəni İsraillə İran razılaşması önəmlidir. Yəni əgər aydındır, ABŞ tərəfi müəyyən mənada İsrailin də maraqlarını diplomatik masada təmsil edəcək. Amma İsrailin maraqları nəzərə alınmasa, İsrailin şərtləri, maraqları, hədəfləri nəzərə alınmasa, hətta bu kövrək danışıqlar prosesi müəyyən qədər bir uğurla nəticələnsə belə, gələcəkdə mümkündür ki, yenə də İsrail ilə İran arasında bir qarşılıqlı şəkildə, yəni onsuz da davamlı olaraq hər iki tərəf bir-birinə... Biraz əvvəl baş nazirin bir çıxışından qısa bir hissəyə nəzər yetirdik, amma orada müəyyən bir şərtlər vardı. Yəni Hörmüz əsas olaraq götürülür. Sizcə bu şərt çərçivəsində doğrudan mı İsrail sülhə, atəşkəsə gedir, yoxsa başqa görünməyən bir tələblər var? Biz müşahidə edirik ki, hər üç tərəf müəyyən mənada tükənib. Məsələn, bayaq qeyd olundu, quru əməliyyatları ilə bağlı biz qeyd edirdik ki, əgər razılaşma əldə olunmasa, İran tərəfindən ABŞ tərəfinin şərtləri qəbul edilməsə, mümkündür ki, ABŞ tərəfindən Xark adasında və ya Körfəzə, Hörmüz boğazına yaxın kiçik adalarda bir quru əməliyyatları keçirsin. Amma quru əməliyyatların keçirilməsi təcrübəsini indi çox kiçik bir əməliyyat olsa da, ABŞ pilotunun xilas edilməsi əməliyyatına biz diqqət yetirməliyik. Bir nəfərin xilas edilməsi üçün baxmayaraq ki, ABŞ hərbi qüvvələrindən hər hansısa bir insan itkisi ilə bağlı məlumat yer almayıb, amma ABŞ-ın texnikası, yəni 2 yük təyyarəsinin, 2 helikopterinin, ABŞ tərəfi özü də bunu etiraf etdi ki, düşmən tərəfin əlinə keçməməsi üçün biz özümüz bu nəqliyyat vasitələrini sıradan çıxartdıq. Yəni kiçik bir əməliyyatda bu qədər itki oldu. Yəni quru əməliyyatların həyata keçirilməsi, İran tərəfi də davamlı olaraq bəyan edir ki, bizim 15 milyona qədər insan, sakin quru əməliyyatları keçiriləcəyi təqdirdə döyüşə hazırdır. Yəni bu şəkildə bəyanatları birləşdirdi. İndi bayaq qeyd etdiyim İsrail məsələsinə, yəni bu münaqişədə biz davamlı olaraq baxmayaraq ki, ABŞ-la İran arasında nüvə tədqiqatları ilə bağlı zaman-zaman biz danışıqların istər ABŞ-ın tərəf olduğu danışıqların istərsə də Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin tərəf olduğu danışıqların şahidi olmuşdu. Amma bu prosesdə, bu fonda yenə də İsrail ilə İran qarşılıqlı olaraq bir-birini təhdid edirdi. Yəni İranın mövcudluğuna
İsraili təhdid hesab edirdi və qarşılıq olaraq da İsrail o cümlədən öz mövcudluğuna İranı təhdid hesab edirdi. Bunların aradan qaldırılması üçün hesab edirəm ki, müəyyən mənada İsrailin də irəli sürdüyü şərtlərin İran tərəfindən qəbul edilməsi və ya İranın şərtlərinin İsrail tərəfindən qəbul edilməsi zəruridir. Əks halda müəyyən dövr keçəndən sonra, hətta bu müəyyən razılaşma imza atıldıqdan sonra, müəyyən dövr keçdikdən sonra ola bilsin ki, yenə qarşılıqlı təhdidlər, qarşılıqlı ittihamlar yer alsın və digər məsələ isə heç şübhəsiz ki, bu Körfəz ölkələrinin bu münaqişə zamanı Körfəz ölkələrində biz müşahidə etdik. Ziyan gördülər, istər infrastruktur, istərsə də mülki obyektlərin sıradan çıxarılması ilə bağlı və ziyan gördülər və maraqlıdır. Heç şübhəsiz Körfəz ölkələrində münaqişənin dayandırılması maraqlıdır və bir məqamı da qeyd edim ki, bir neçə gün öncə səhvlərimizə bu yaxınlarda BMT Təhlükəsizlik Şurasının bir qətnaməsi müzakirə edildi. Bəhreyn BMT Təhlükəsizlik Şurasına hazırda sədrlik edir, cari sədrliyi Bəhreyn həyata keçirilir və onun təşəbbüsü ilə o cümlədən ABŞ-ın əhəm müəllifliyi ilə bir qətnamə irəli sürüldü ki, Hörmüzün açılması, Hörmüz boğazının açılması və Hörmüzdə gedişin təhlükəsizliyin təmin edilməsi və lazım gəldiyi təqdirdə müəyyən silahlı gəmilərlə həmin yük gəmilərinin Amma Çin və Rusiya buna veto qoydu. Çin və Rusiya veto qoydu, Kolumbiya, Pakistan bir tərəf qaldı və digər 11 dövlət üzv BMT Təhlükəsizlik Şurasının digər 11 üzv dövləti, o cümlədən Təhlükəsizlik Şurasının daimi üzvləri olan Fransa, Böyük Britaniya bunu dəstəklədilər. Və biz bayaq qeyd olundu, ABŞ-ın bu münaqişə zamanı tərəfdaşları tərəfindən dəstəklənməsi məsələsi Elman müəlliminlə bağlı qeyd etdi. Biz NATO dövlətlərinin də bu prosesdə ABŞ-a dəstək göstərmədiyini şahid olduq və bu atəşkəsin elan olunmasına qədər BMT Təhlükəsizlik Şurasında qətnamənin, belə deyək, irəli sürülmüş qətnamənin iflası uğraması, dəstək qazanmaması müəyyən mənada artıq atəşkəsə nail olunması ilə bağlı qərar qəbul olma prosesinə də təsir etmiş ola bilər. Artıq yenə qeyd edirəm, NATO tərəfindən hansısa bir dəstək olmadı və o cümlədən BMT Təhlükəsizlik Şurasının da qətnaməsi səs çoxluğu qazanmadı, keçmədi və artıq çıxış yolu yalnız Pakistan tərəfindən, mən belə hesab edirəm, Pakistan tərəfindən, İran tərəfindən təkliflərin bir daha çatdırılması çox qısa bir müddət qalmışdı. Hətta saat hesabı ilə ABŞ-ın güclü zərbələr endirilməsi ilə bağlı fikirlər səsləndirilirdi. Amma son nəticədə hesab edirəm ki, bu atəşkəsə nail olunması baxmayaraq İran sərt mövqe sərgiləyirdi. Müəyyən mənada ABŞ-ın da maraqlarına xidmət edir. İqtisadi baxımdan, istər hərbi baxımdan artıq xeyli sayda, istər maliyyə baxımdan xeyli sayda etkilərə məruz qalır və o cümlədən aralıq seçkilərdə də respublikaçıların mövqeyinə müəyyən mənfi təsirlərin ola biləcəyi gözləniləndir. Bu baxımdan əsas bu atəşkəsdə əsas uduş hesab edirəm ki, əsas uduş qazanan ölkələrdən biri də məhz ABŞ-dır. Çox sağ olun. İstərdi Sahil müəllim, İsrailin mövqeyindən bundan sonra nə baş verəcək? Mən əvvəlcə bir şey qeyd edeyim. Rasim müəllim, siz bayaq dediniz ki, yəni Tramp hər şeyə qazanc nöqtəyinə müharibəni dedi. Əslində belə bir klassik, belə deyək də, bu tarixi həqiqətdir, bu aksiyomadır. Ümumiyyətlə tarixdə heç bir müharibə elə müharibə xətrinə olmur. İstənilən bir müharibənin arxasında iqtisadi maraqlar dayanır. Yeganə məsələn, indi tarixçilər deyirlər ki, bəziləri deyilir ki, hə, Troya müharibəsi, orada o gözəl Yeleniyə görə olur, amma əslində o deyil. O bəhanə idi. Elə orada da elə əvvəlcədən elə konkret olaraq Troya belə deyək də iddiası var idi. Onun da arxasında elə ilk növbədə sadəcə o belə gözəl belə deyək də o Yelena o daha çox bəhanə idi. Orada da elə iqtisadi maraqlar dayanırdı. Bu budur. Heç bir müharibə ilə oturmuşuq gəlin gedək kiməsə müharibə ilə belə olmur. Hamısı arxasında iqtisadi maraqlar dayanır. Doğrudur. Sadəcə Trump'ın bir şeyə görə bu belə deyək də daha çox mən hüsn rəğbəti var. O bunu açıq şəkildədir. Yəni bəziləri nə bilim müxtəlif adlarla, ay nə bilim humanist, nə bilim dəyərlər, ay nə bilim insan haqları gizlədir. Trump açıq şəkildə deyir ki, istənilən məsələdə məni ilk növbədə maliyyə məsələləri, yəni gəlir maraqlandırır. İsrail məsələsinə. Burada hörmətli Elman müəllim dedi, mən onunla tam razıyam. Bilirsiniz necədir? O bir yaxşı xalq sözü var. Bu xəmir hələ çox su aparacaq. İsrail-İran münasibətləri, nə də ki, Amerika Birləşmiş Ştatlar, xüsusilə İsrail-İran münasibətləri hələ uzun 10 illiklər boyu davam edəcək. O vaxta qədər ki, belə deyək də, İranda İsraillə və Amerika Birləşmiş Ştatlarla yollaşa biləcək, nə bilim, ortaq məxrəcə gələ biləcək hakimiyyət olmasa, bax, bu davam edəcək. Çünki niyə? İsrail dövləti yaranandan biz bilirik ki, İranın bir mənalı şəkildə o vaxtda şah rejimi idi. Sözsüz ki, Amerika Birləşmiş Ştatları ilə dost idi rejim. Yəni, o da yəni Mossaddıqdan sonra, hələ 1953-cü ilə qədər yox, Mossaddıqdan sonra, 1953-cü ildən sonra, yəni Pəhləvilərin yenidən hakimiyyətə gətiriləndən sonra Amerika Birləşmiş Ştatları tərəfindən. Həmişə münasibətlər yaxşı olub. Niyə? Özdə burada
Məsələn, bir çox analitiklə fikir bəzən var, elə qərbdə də var çox ki, hə, biri deyir, yox, İsrail, nə bilim, bunu təzyiq göstərib Amerika Birləşmiş Ştatlarına Trampa müharibəyə çəkib. Bəziləri deyir, xeyr, yox, Amerika Birləşmiş Ştatları İsrailə təzyiq edib çəkib. Xeyr, onların ikisinin strateji müttəfiqlik yaxın şərqdə, belə deyək də, perspektivi var, retrospektivdə də belədir, perspektivdə də belədir. Bir çox hallarda niyə görə əslində İsrail diasporu Amerika Birləşmiş Ştatlarını onun maraqları çərçivəsində yaxın şərqdə iştirak etməyə, yəni çıxış etməyə vadar edə bilir. Məsələ burasındadır ki, yeri gələndə İsrail də məhz Amerika Birləşmiş Ştatlarına iddiası budur ki, siz bizə görə yaxın şərqdə nəzarəti saxlaya bilirsiniz. İndi gəlin belə deyək də, bunun bu heç kimə sir deyil ki, yaxın şərqdəki ümumiyyətlə bütün o cür zəngin, belə deyək də, region əslində Amerika Birləşmiş Ştatlarının geosiyasi nəzarəti altındadır. Yəni, İsrail ora nəzarət eləyə bilmir, o belə bir fövqəl dövlət olmadığına görə. Amma yeri gələndə İsrailin də iddiası budur ki, bəs biz sizin maraqlarınızı burada izhar eləyəndə, müdafiə eləyəndə yaxşıdır. Yəni, siz bizim hesabımıza burada siz öz maraqlarınızı qoruyub saxlaya bilirsiniz. Yəni, biz burada imkan verilmir ki, digər dövlət, xüsusilə də İranla bağlı. İndi bir məsələ var ki, İranla İsrail nə vaxta qədər bu görün davam edəcək ki, əlbəttə ki, İsrail tərəfi, yenə deyirəm, mən bu yenə deyirəm, bununla razılaşmaya bilərlər, amma istənilən halda hamıdan çox udan İsraildir. Yenə deyirəm, yeri gəlmişkən, yalnız limandan getmir söhbət. Görün, bu müharibə düşdü ortaya. Suriyada hakimiyyət dəyişdiriləndən sonra İsrail orada nə qədər ərazi tutub? Colan adalarının heç ümumiyyətlə indi adı çəkilmir. Öyle çıxır ki, Colan adalarının qalan hissəsində getdi, İsrail tutdu, yəni orada hakimiyyət dəyişdiriləndən sonra. Gəldi, çıxdı, indi Druzları orada dəstəkləyir. İran bu müharibə bitsə, əgər sülh danışıqlarıyla, belə deyəsə, sazişi ilə, Suriyada vəziyyət yenə İsrail orada, belə deyək də, öz siyasətindən əl çəkməyəcək. Məsələ bura, Suriya gəlib, İsrail gəlib, Dəməşqin böyrü, Dəməşqi az qalırdı da bombalıya. Salim müəllim, axı İranın tələbləri, tələbi sırasında Livandan İsrail ordu çıxması da var. Bilirsiniz, bir məsələ, ay sağ olun. Bilirsiniz, Rasim müəllim, bir yaxşı söz var, mən çox şey istəyə bilərəm. Mən çox şey istəyə bilərəm. Bunu kimdir verən? Siz inanırsınız ki, belə deyək də, İsrail çıxacaq Livandan. Mən şəxsən buna inanmıram. Siz inanırsınız ki, yox, Amerika Birləşmiş Ştatları İsraili məcbur eləyəcək ki, yox, siz çıxın Livandan. Və yaxud da ki, İsraili məcbur eləyəcək ki, o Colan adalarının qalan hissələrini tutmuşsunuz, gedin oradan çıxın. Çıxası deyil. Ümumiyyətlə, ona görə ki, Rasim müəllim, yaxın şərqdə bu dəqiqə, bu İran, belə deyək də, Amerika Birləşmiş Ştatları müharibəsi yoxdur. Bu da əslində 2004-cü ildə Amerika Birləşmiş Ştatlarının gündəmə gətirdiyi böyük yaxın şərq layihəsinin komponentlərindən biridir. Baxın, görün, o Ərəb baharı başlayandan görün yaxın şərqdə praktik olaraq nə qədər sərhədlər dəyişir. Nə qədər sərhədlər dəyişir. Bu belə də olmalıdır. Bu, o layihənin tərkib hissəsidir. İndi yeri gəlmişəm, bəzi, nə bilim, indi bəzi ekspertlər iddiayırlar ki, bəzi mənbələr, mən bilmirəm, indi onların yanında olmamışam o qəbul olunan. Onlar iddiayırlar ki, əslində o böyük yaxın şərq layihəsi işte Amerika Birləşmiş Ştatları tərəfindən hazırlanmır. Bu, İsrail tərəfindən hazırlanıb, Amerika Birləşmiş Ştatlarına ötürülən bir, belə deyək də, plandır. Yeri gəlində mütləq deyil İsrail hazırlasın. Elə Amerika Birləşmiş Ştatlarının bütün o beyin mərkəzlərinə gedin, baxın, görün orada kimlər tutun. İçərəti yəvdilər. Söhbət bundan gedir. Bax, məsələ bundadır. Ona görə, bax, yenə deyirəm, 2 həftədən sonra əslində mən də alqışlayıram ki, müharibə bitir. Ən azı ona görə ki, indi burada həmkarlarım dedi, hələ iqtisadiyyatdan başqa, sözsüz ki, bu iqtisadiyyatın, dünya iqtisadiyyatının tənzimlənməsi heç olmasa bu azlıq problemlərinə gətirib çıxarmayacaq. Yəni, qiymətlərin yüksəlməsi, amma ən azı gündə heç olmasa bir olmasa da bir 5-10 nəfər ölürdü da bu müharibədə. Yəni, ən azı humanist dəyərlər baxımından, yəni bu müharibənin dayanmasını alqışlamaq lazımdır. Amma bir məsələ var, tərəflər özlərində siyasi iradə tapıb və belə deyək də, diplomatik sərişdə bir tərəfə və siyasi uzaqgörənlik nümayiş etdirib bu qarşı durmadan əl çəkməsələr, Rasim müəllim, bu xamır hələ çox su aparacaq. Çünki necə ki aparır indiyənə kimi, yaxşı, çox ki belə deyək də, razılaşdılar. İndi Amerika Birləşmiş Ştatları, indi orada sözsüz ki, İran deyir ki, Amerika Birləşmiş Ştatları razılaşıb qoşunlarını yaxın şərqdən çıxarır. Amma mən düşünmürəm ki, Amerika Birləşmiş Ştatları hərbi bazalarını çıxardır oradan. Amerika Birləşmiş Ştatları oradan hərbi bazalarını çıxarası deyil.
Onlar geosiyasi nəzarət üçün orada belə deyək də, İki tərəfli razılaşmalar var orada. Hə? İki tərəfli razılaşmalar da mövcud. Bəli, ondan da başqa da Zaur müəllim. İndi yəqin ki, İran onu nəzərdə tutur ki, Amerika Birləşmiş Ştatları əlavə qüvvələr gətirdi axıra. Yeri gəlmişkən heç ondan ötürü İranın belə deyək də, xeyir duasına ehtiyac da yoxdur. Elə Trumpın heç fikri də yoxdur ki, o əlavə gətirdiyi qüvvələri orada daimi saxlasın. Çünki bunun hamısı əlavə xərclərdir. Məsələ buradadır. Sözsüz ki, oradan konkret olaraq hərbi bazaların çıxarılmasından söhbət gedəməz. Və yenə də gəlirik İsrail məsələsini. İndi özünüz deyirsiniz, bəli, o Yair Lapiddir. Mən baxdım, orada çox ciddi bir tənqid edilib. Amma indi bir məsələ var ki, İsrailin özündə də axı Netanyahudan kifayət qədər narazılıq var. Özdə bu narazılığın səviyyəsi, belə deyək də, o radikallar, yəni o müharibə tərəfdarları deyirlər də, qırğılarda daha çoxdur. Nəinki sülh tərəfdarı olanlarda. Baxın, məsələ bundadır. İndi bu qədər həngamədən sonra görürsünüz, hələ onlar birbaşa İsraili baş naziri Netanyahunu tənqid edirlər ki, siz niyə Amerikanın bu planından razılaşırsınız? Deməli, bu nə deməkdir? Bu məsələdə gündəmdən çıxarılası deyil. Neçə ki, nə qədər ki, yaxın şərq bir yağlı əppəkdir, o bir söz var ya xalq dilində. Orada İran, İsrail, Amerika Birləşmiş Ştatları və ümumiyyətlə Qərb götürəndə böyük mənada Qərb və İran qarşıdurması həmişə olacaq. Çox sağ olun, Salih müəllim. Maraqlı bir məsələyə toxundunuz. Savaşlar həm də iqtisadi maraqlar uğrunda gedir, amma bu oyunda qazananlar və itirənlər də olur. Dünya iqtisadiyyatında, Elman mən biraz əvvəl də dedi, bir sıra ölkələr kəskin bir itkilərə məruz qaldı. Xüsusən də elə Avropa. Yanacağın qiyməti qalxdı, inflyasiya və s. Elə istəyərdik ki, biz Almaniya bağlantı eləyək. Avropa iqtisadiyyatı nə qədər zərər gördü və elə Almaniya Kommersbankının eksperti Murat Cəlalov bizimlə bağlantıda olacaq və istərdik onun fikirlərini öyrənək. Murat müəllim, hər vaxtınız xeyir olsun. Buyurun, eşidək sizi. Nə qədər zərər dəydi Avropaya? Bəli, ABŞ və İsrailin İrana qarşı apardığı müharibənin çox az nəticələrini Avropada, xüsusilə də Almaniyada görmək olur. Bunun əsas təsirlərindən biridir ki, elə son günlərdə yeni bir qanun üzərində işlənilir. 17-45 yaş arasında hər bir Alman pasportu daşıyan kişilərin ölkə xaricinin 3 aydan çox çıxışına qadağa qoyulacaq bir qanun olacaq bu. Və bunun digər sahələrdə də müşahidə etmək olur. Çünki neft və qazın qiymətinin ani şəkildə yüksəlməsi, təbii ki, burada deməli, atəşkəs imzalandığı dövrdə həftələr və ya da günlər ərzində qiymətlər bir qədər aşağı hissədə, amma ümumilikdə artan xətt üzrə davam edir və bu da özünü insanların rifah halında mənfi tərəfindən daha çox göstərir. Həmçinin neft və dizelin qiymətində son günlərdə 2 dəfədən çox artım müşahidə olunur ki, bu da onların qiymətini təqribən olaraq 2.50 avroya qədər yüksəlməsinə gətirib çıxarmışdır. Analitik araşdırmalarımıza görə neftin qiyməti təqribi olaraq 150-200 dollara qədər yüksəlməsini gözləyirik. Əgər bu hadisələr belə bir civarda davam edərsə, yay aylarının sonlarından Avropa Rusiya ilə sülh və əməkdaşlıq çərçivəsində Nord Stream 2 layihəsinin həyata keçirmək qarşısında məcburiyyətinə qalacaqdır. Eyni zamanda burada deməli iqtisadiyyatda durğunluğun davam eləməsi və inflyasiyanın daha da artması stagflation risklərindən güclənməsinə gətirib çıxarır. Çünki inflyasiya təqribi olaraq 1.9-dan 2.5-ə və hətta 5%-ə qədər yüksələ bilər. Həmçinin də GDP, yəni ümumdaxili məhsul 1.5-dən 0.9-a, 1.3-ə qədər enməsini biz müşahidə edə bilərik. Həmçinin eyni bu davam edən belə bir dövrdə deməli birjalarda manipulativ addımlar da atılır. Bununla məsəl üçün atakaların, hücumların olduğu bir dövrdə hansısa bir sahələrdə artım əvəzinə anidən eniş gözlənilir. Bu baxımdan da deməli investisiyalar edən şirkətlər daha çox deməli riskdən yayınırlar, investisiyalardan yayınırlar. Birja sahəsində də artıq durğunluğu bu artırır və qızıl qiymətlərində də yüksəlmələrə gətirib çıxarır. Çünki stabilliyi ancaq o sahələr daha çox qoruya bilir. Çox sağ olun Murat müəllim, minnətdarıq biz sizə. Təkcə Avropa iqtisadiyyatı deyil, ümumiyyətlə dünya ticarəti tarixi minimumlarını yaşayır. Elə bir neçə statistik göstəricilər istəyərdik, elə monitor üzərindən nəzər yetirək. Sonra Elman müəllim, sizin fikirləriniz bizim üçün maraqlı olacaq. İstərdik o rəqəmlərə nəzər yetirək. Qlobal ticarət artımı bu il üzrə 3% civarındadır və elə
yaxşı bir rəqəm var. Ümumdünya Ticarət Təşkilatı bu rəqəmi açıqlayıb. 2025-ci 4,6% belə bir göstərici vardı. Bu il üzrə göstərici 1,9% səviyyəsində olacaq. Bilmək istəyir, iqtisadiyyatlar nələr itirdi və bu müharibə dayansa, atəşkəs, sülh əldə olunsa belə sizə iqtisadiyyatlar yenidən bərpa olunacaq və bunun üçün nə qədər vaxt tələb olunacaq? Əlbəttə, Zaur müəllim, iqtisadçı olaraq sizin də fikirlərinizi öyrənməyə çalışacağıq. Buyurun Elman müəllim, ilk olaraq siz eşidik. Birincisi, belə deyək, hal-hazırda biz dünya birjalarına baxırıq. Bu qədər bu müharibə çərçivəsində birjalar gözlənildiyi qədər eniş görmədik birjalarda. Səbəbi var. Səbəb ondan ibarətdir ki, bir sıra sahələrdə durğunluq müşahidə olunsa da, artıq birjalarda neft, qaz şirkətləri, o cümlədən silah şirkətləri və digər müharibə ilə bağlı olan şirkətlərin səhmlərində və qazanclarında artım göründü. Yəni və bu artım, məsələn, ən son məlumat Warren Buffett'in öz portfelində böyük bir kəşf var idi onda, yəni nağd vəsaiti qalmışdı, bir də portfeli var idi. Portfelində müəyyən səhmləri sataraq məhz bu, deməli, neft Chevronun pay hissələrini alması və digər neft şirkətlərinin deməli, səhmlərini almasını və s. görürük. Çünki artıq neft şirkətlərində bu il əlbəttə ki, müəyyən bir qazancı olacağı, dividendlərin daha çox olacağı, səhmlərin daha yüksək qiymət olacağı aydındır. Ona görə də biz dünya iqtisadiyyatında tamamilə böyük bir çöküşü hal-hazırda görmürük. Niyə? Çünki bir tərəfdən müəyyən şirkətlərdə artım var, bir tərəfdən isə müəyyən, məsələn, turizm şirkətlərində, əmlak şirkətləri və s. ciddi çöküşlər var. Təkcə Dubayda bəzi sahə hissələrində əmlakların qiyməti 40-50, bəzi hallarda isə 60%-ə qədər çökmüşdü. İndi yavaş-yavaş əlbəttə ki, orada bir bərpa prosesi gedəcək. Önəmli olan burada narahat edici məqam nədən ibarətdir? Narahat edici məqam ondan ibarətdir ki, dünya iqtisadiyyatı da ölkələrdə və o cümlədən ölkələrin özlərinin daxilində də gəlir bərabərsizliyi getdikcə artır və çox böyük uçurum yaradır. Və bu, əvvəl-axır bunu yalnız iqtisadçılar tam olaraq dərk edir ki, bunun sonu hansı bir fəlakətlə qurtaracaq. Yəni, bugün bu müharibədən varlanan şirkətlər oldu mu? Oldu. Bugün bu müharibədən varlanan ölkələr də varmı? Yəni, qabağa düşən, çünki açığı hal-hazırda bəzi ölkələrdə biz kiçik müddətli zərərləri görürük. Amma orta və uzun müddətlərdə böyük bir qazanclar olacaq. Amma ümumilikdə xalqa baxdıqda, yəni dünyanın 70% əhalisinə baxdıqda bu əhali uduzur. Çünki qazanclarını inflyasiya yeyir. Daha çox qazandı. Mümkünsə elə ölkələrin də adını çəkə bilərsiniz. Hansı ölkələr daha çox qazanclı çıxdılar? Müvəqqəti qazanclı çıxan ölkələr bu müharibədə birbaşa zərər görməyən və neft qaz ixrac edən ölkələrdir. Məsələn də Azərbaycan, məsələn Rusiya və s. bu kimi ölkələr. Hansılar ki, neft qaz ixrac edir, hansılar ki, müharibədən zərər görmədi. Məsələn, bu sözü Qətər haqqında, Küveyt haqqında o qədər də deyə bilmirik. Doğrudur, artıq yüksək neft qiymətləri onlar üçün bu 14 gün ərzində o dolu tankerləri bazara çıxartmaqla 60 dollar əvəzinə 90-95 dollara satdıqları neftini müəyyən kompensasiya əldə edəcəklər. Amma turizm sektorunda, əmlak sektorunda, birjalarda və s. sahələrdəki zərərləri hansı müddətə bağlayacaqlar, o sual altındadır. Sahələr üzrə əlbəttə ki, anbarlar boşalıb. Rusiya-Ukrayna müharibəsi, ardınca bu müharibələr artıq anbarlarda, yəni silah anbarlarında əlbəttə ki, köhnə silahlar demək olar ki, tükəndi. Hətta orta dövrdə, məsələn, 90-cı illərdə, 2000-ci illərin əvvəllərində istehsal olunmuş silahlar da demək olar tükəndi. Artıq anbarlar boşdur və ona görə Trump Konqresə müraciət edib ki, bizim 2027-ci il üzrə deməli, büdcəmizdə Pentagonun büdcəsini 1,5 trilyona qədər artırıq. Yəni artıq bunu, çünki niyə? Yeni silahlar istehsalı, sifarişlər, satın almalar və s. artacaq. Amma burada önəmli olan bir məsələ nədən ibarətdir? Ərzaqla bağlı çox ciddi məsələlər var. Çünki mövcud vəziyyətdə gübrələrin qiyməti təkcə gübrə deyil, ümumiyyətlə kənd təsərrüfatında iki önəmli amil var və bütün dünya kənd təsərrüfatını subsidiyalaşdırır iki amilə görə. Bir gübrəyə görə, bir dizel, yanacağa görə. Və siz təsəvvür edin ki, eyni anda hər ikisinin qiyməti artdı. Həm dizelin qiyməti artdı, həm gübrənin qiyməti artdı.
Və artıq hesablayırlar ki, hansı ölkələrdə ümumiyyətlə əkin-biçin hansı səviyyədə aşağı düşəcək? Əgər əkin-biçin davam edəcəksə, hansı səviyyədə məhsuldarlıq aşağı düşəcək? Çünki siz 1 hektara, məsələn, 300 kilo gübrə verməlisinizsə, o baha gübrə səbəbindən 100 kilo verəcəksiniz. Çünki zaten yanacağın da qiyməti var. İndi burada hansı ölkələr, imkanlı ölkələr orada hesablayacaqlar, subsidiyaları artıracaqlar, dəstək verəcəklər, bu məsələni saxlayacaqlar, dataları analiz eləyəcəklər, o başqa məsələ. Amma digər ölkələrdə çox ciddi narahatlıqlar var. Bir xəbərimiz var, istəyərik onu təqdim edək. Bu, Prezidentin Mətbuat Xidməti məlumat yayıb və məlumatda qeyd olunur. Aprel ayının 8-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İran İslam Respublikasının Prezidenti Məsud Pezeşkiyana zəng edib. Dövlətimizin başçısı İran İslam Respublikası və Amerika Birləşmiş Ştatları arasında elan edilmiş atəşkəslə bağlı təbriklərini çatdırıb və bu arada Məsud Pezeşkiyan bu təbriklərə və ölkəmizi İranı göstərdiyi humanitar yardıma görə dövlətimizin başçısına minnətdarlığını bildirib. Telefon söhbət zamanı iki tərəfli əməkdaşlığa dair məsələlər barəsində də fikir mübadiləsi aparılıb. Xarici Nazirliyinin də bu məsələyə bir münasibəti, ona biraz sonra toxunacağıq. Elmə mən davam edeyim. Yəni tamamilə doğrudur. Yəni əlbəttə təbrik olunmalıdır. Çünki ən pis sülh ən yaxşı müharibədən yaxşıdır. Yəni bu aydın məsələdir. Və ona görə də hal-hazırda biz dünya iqtisadiyyatında ümumiyyətlə, məsələn, tez-tez suallar verirlər. Məsələn, iqtisadçılardan gözləntilər nədir? İqtisadçısan, de görüm qızılın qiyməti bu ayın axırı nə qədər olacaq? Ya qızılın qiymətinin mən bu ayın axırında dəqiq nə qədər olduğunu bilsəm, burada nə işim var? Milyarder olardı. Yəni... Amma Elman müəllim, son hər azılara diqqət yetirəndə qızıl maraqlı bahalaşma doğru. Müəyyən proqnozlar var. Bəli. Düşmüşdü, yenə indi qalxdı. Və məsələn, tutaq ki, mənim hesablamalarıma görə ki, bu proqnozlarla getdik və hal-hazırda niyə görə qızılın qiyməti düşdü? Çox adam bunu müzakirə etdi, amma ümumi sözlər oldu. Konkret olaraq Türkiyə başda olmaqla bir çox ölkələr öz qızıl ehtiyatlarını satdılar. Çünki ticarət balanslarında çox böyük bir mənfi kəsir yarandı, valyuta çatışmazlığı yarandı. Həmin ölkələr ki, onlar enerji ithal edən ölkələrdir. Bugün Türkiyə Mərkəz Bankı bu saatlarda açıqlayacaq valyuta rezervlərini. Məsələn, Türkiyənin valyuta rezervlərində 210 milyard dollarlıq valyuta rezervini mən 150 milyard ətrafında gözləyirəm. Hardasa 96 milyardlıq bir 27 fevralda 96 milyard idi net valyuta ehtiyatları. Gözləyirəm hardasa 50 milyard və altında çox düşüb. Və qızıl ehtiyatlarını ümumiyyətlə swap eləyiblər valyuta ehtiyatı əldə etmək üçün. Və təkcə 60 tona yaxın Türkiyə satıb, yəni swap edib. Digər ölkələr də çox böyük valyuta ehtiyatları, üzr istəyirəm, qızıl ehtiyatları satıblar. Və bu səbəbdən qızıl qiyməti aşağı düşdü. İndi bundan sonra konsolidasiya baş verəcək. Nə baş verəcək? O satılmış qızıllar yenidən geri alınacaq. Yəni öz qızıl ehtiyatlarını bərpa etmək üçün. Çünki dünya zaten yeni düzənə gedirik. Bu yeni düzənin saxlamaq mümkün deyil bu senarini və burada bütün ölkələrin ehtiyatlandığı əsas məsələ qızıldan ibarətdir. Çünki artıq bəlli deyil. Çünki hadisələr o qədər sürətlə dəyişir ki, yeganə dəyişməyəcək 5000 ildə qızıldır. Və o səbəbdən hər bir əslində əmtənin qiymətinin artma, azalma səbəbi var. Bu aydın məsələdir. Yəni, təxminən bəllidir ki, qızılın qiyməti ayın axırında təxminən bəllidir. Yəni, nə olacaq, hara doğru gedir, neftin qiyməti nə üçün 150 dollara bir markalı neft qalxmadı və s. Elə enerji daşıyıcılar, ümumiyyətlə əmtələrin qiymətinə bir daha toxunarıq. İstəyər ki, elə biraz əvvəl qeyd elədiyimiz kimi Azərbaycan dövlət başçısı İranlı həmkarını bu hadisə, yəni atəşkəsin elan olunması münasibətilə təbrik etdi. Azərbaycan Xarici İşlər Nazirliyindən də bu hadisəyə bir münasibət var. Onu da izləyək, sonra suallarımız olacaq. Amerika Birləşmiş Ştatları və İran İslam Respublikası arasında elan edilmiş atəşkəsi alqışlayırıq. Atəşkəsin əldə olunmasında vasitəçilik edən bütün tərəflərin səylərini yüksək qiymətləndiririk. Bu atəşkəsin regionda gərginliyin azaldılmasına, eləcə də davamlı sülh və sabitliyin bərqərar olmasına töhfə verəcəyinə ümidvarıq. Tərəfləri mövcud məsələlərin həlli istiqamətində və qarşılıqlı etimadın yaradılmasına yönəlmiş məhsuldar dialoqa çağırırıq. Azərbaycan hər zaman regionda davamlı sülhün, təhlükəsizliyin və əməkdaşlığın möhkəmləndirilməsinə yönəlmiş təşəbbüsləri dəstəkləməyə hazırdır. Bu məsələyə münasibətini Zaur müəllim sizdən də Zaur müəllim sizin fikirləriniz öyrənə. Zaur müəllim elə sizdən başlayaq. Azərbaycan regionda sülhün təmin olunmasında maraqlıdır. Bu atəşkəs regiona təsirini necə qiymətləndirmək olar? Heç şübhəsiz biz
Azərbaycan Prezidenti cənab İlham Əliyevin liderliyi ilə Azərbaycanın humanist missiyasını xüsusi olaraq qeyd etməliyik. İstər keçən ilin iyun ayında regionda baş verən münaqişə zamanı, istərsə də indi bu münaqişə dönəmində Azərbaycan tərəfi öz humanist addımlarını atdı. Bu günə qədər 3500-ə yaxın xarici ölkə vətəndaşlarının xarici ölkə vətəndaşlarının Azərbaycan sərhədindən keçərək İrandan Azərbaycana təxliyə olunmasında mühüm rol oynadı. Bir çox dövlətlərin liderləri, beynəlxalq təşkilatların rəhbərləri Azərbaycana bununla bağlı öz təşəkkürlərini bildirdilər. Azərbaycanın bu addımını təqdir etdilər və bunun ardınca da Azərbaycan tərəfinin biz qardaş İran xalqına humanitar yüklərin göndərilməsi ilə bağlı müvafiq addımlar atdığını gördük və İran tərəfindən də bu addımların təqdir olunduğunu qeyd etdik. Heç şübhəsiz Xarici İşlər Nazirliyinin bəyanatına da istinad edərək qeyd edilməlidir ki, Azərbaycan davamlı olaraq regionda davamlı sülhün, sabitliyin bərqərar olunmasına və bu istiqamətdə atılan addımları daim dəstəklədiyini bəyan etmişdir və o cümlədən də şübhəsiz bu münaqişənin də diplomatik yollarla həllində maraqlıdır. Bu münaqişə nəinki Körfəz ölkələri ümumilikdə regiona təsir edən və gələcəkdə bu davam edərsə bir ağır nəticələrə səbəb olan bir münaqişədir və Azərbaycan tərəfi də istər dörd tərəfli formatda Xarici İşlər Nazirləri səviyyəsində Pakistanla baş tutmuş görüş sonrası, istərsə də bu atəşkəsdən sonra bəyan etdiyi bu mövqe, bu yanaşma Azərbaycanın sülhsevər mövqeyini və o cümlədən regionda qeyd etdiyim kimi davamlı sabit sülhün və təhlükəsizliyin, əməkdaşlığın bərqərar olunmasına maraqlı bir daha nümayiş etdirdi. Minnətdarsə, Salim, Azərbaycan mövqeyi ilə bu hadisələr deyil. Azərbaycan mövqeyi ilə bağlı mən düşünürəm ki, Azərbaycan tərəfindən belə bir addımın atılması heç bir də təəccüblü deyil. Özdə yeri gəlmişən, məhz bu belə deyək də, bu qərarın alqışlanmasına bəlkə də Azərbaycan qədər, Azərbaycan və yeri gəlmişən qardaş Türkiyə qədər mənəvi haqqı çatan digər bir ölkə yoxdur. Niyə? Çünki Azərbaycan onsuz da daim, tarixən, həmişə bölgədə, istərsə də beynəlxalq miqyasda sülhün tərəfdarı olur. Azərbaycanın təklifi nədir? Müstəqil Azərbaycanın təklifi həmişə nə olur? Qarşılıqlı səmərəlilik əsasında əməkdaşlıq. Bu xüsusilə də ilk növbədə region ölkələrinə aiddir. Digər tərəfdən İranda bizim 30 milyondan çox soydaşımız var. Sözsüz ki, digər tərəf, hətta ora bir tərəfə. Bilirsiniz, ümumiyyətlə Rasim müəllim, istənilən heç bir ölkə, yəni söhbət ağıllı düşüncəyə malik ölkədən gedir. Strateji düşüncəyə malik rəhbəri olsa da, siyasi lideri olan ölkədən gedir. Heç vaxt qonşuluğunda müharibənin olmasını istəməz. Çünki bilirsiniz necədir? Əgər sənin qonşunun evi yanarsa, bu gec-tez nə vaxtsa sənə də sirayət edəcək. Hələ görürsünüz, mən deyirəm, hələ bizim orada 30 milyondan çox, 35 milyon qədər soydaşımız var. Bu məsələnin bir tərəfi. İkinci bir tərəfdən, məhz Azərbaycanla Türkiyə neçə illərdir ki, 10 illiklərdir ki, bəyan etdikləri bir prinsipə, bizim ərazimizdən heç bir digər ölkəyə zərbə endirilməsinə biz razılıq verməyəcəyik. Bax, həmin prinsipə sadiqdir Azərbaycan da Türkiyədə. Və hamımız gördük ki, Azərbaycanla Türkiyəni hətta bu və ya digər şəkildə bu qarşı durmaya, sürükləməyə çalışan cəhdlər də oldu. Görürsünüz, amma nə Azərbaycan, nə Türkiyə bu təxribata getmədi. Və ikinci bir tərəfdən, gəlin etiraf edək ki, həm Azərbaycan-İran münasibətlərində, həm Azərbaycan-Amerika Birləşmiş Ştatlarında zaman-zaman, belə deyək də, münasibətlər həmişə hamar olmuyor. Enişli yoxuşlu olur. Amma son illər konkret olaraq məhz Azərbaycanın siyasi rəhbərliyinin, Azərbaycan prezidentinin sadiq qaldığı və davam etdirdiyi prinsipial mövqe sayəsində həm Amerika Birləşmiş Ştatlarla, həm də bizim qonşumuz, tarixi qonşumuz olan İranla münasibətlərimiz dostluq, qonşuluq, dinc qonşuluq münasibətləri çərçivəsində qaldı. Yəni, o məcradan çıxmadı və yeri gəlmişdən yenə deyirəm, burada daha çox əsas xidmət Azərbaycan prezidenti xidmət, Azərbaycanın apardığı xarici siyasətdir. Bu baxımdan, sözsüz ki, Rasim müəllim, Azərbaycan bu addımı ancaq alqışlaya bilərdi. Ancaq alqışlaya. O da qala ki, bəli, indi İran prezidentinin təşəkkürü, yəqin ki, bunun hamısının əsası var və bu məntiqlidir, başqa cürdə ola bilməzdi və yeri gəlmişən bu İran prezidentinin ilk təşəkkürü deyil də, Azərbaycan prezidenti dəfələrlə bu müharibə ərzində zəng edib, təşəkkürünü bildirib. Özdə necə? Yalnız humanitar yardım yox, həm də bəzi insanların təxliyəsi, kənarda qalan, ölkəyə gələ bilməyən, çıxa bilməyən, bundan başqa Azərbaycanın, məhz Azərbaycanın vasitəsilə nə qədər ölkənin
İrandakı vətəndaşı Azərbaycan vasitəsilə çıxarıldı. Yəni o qanlı qadalı müharibədən uzaqlaşdırıldı. Hətta Azərbaycanla münasibətlərinə xələl gətirən ölkələrin belə vətəndaşları. Azərbaycan prezidenti özünün öz humanistliyini və ümumiyyətlə tarixən məhz sülhün, dostluğun, dinc qonşuluğun, əməkdaşlığın tərəfdarı olduğunu bir daha sübut elədi. Və mən yenə deyirəm, ona görə deyirəm ki, yəni biraz qəribə sözdə, yəni İran prezidentinin, İran tərəfinin Azərbaycana təşəkkürü və yaxud da ki, Azərbaycan prezidentinin bu sülh addımı ilə bağlı təbrikində bu yenə deyirəm, bu məntiqi, belə deyək də, nəticədir. Azərbaycanın apardığı siyasətin məntiqi nəticəsidir. Ona görə mən burada təəccüblü heç nə görmürəm. Bu məhz belə də olmalıdır və belədir və belə də olacaq. Çox sağ olun. Elə bu arada Azərbaycan nefti sonunuzda $142 yuxarı həddə satılmağa başladı. Doğrudur, bugün 140-lara kimi bir eniş nümayiş etdirdi. Ümumiyyətlə, əmtəə bazarlarına necə təsir etdi? Bəzi göstəriciləri yenə diqqət yetirək. Son 3 gün ərzi, yəni bu həftə, bu ticarət həftəsində 6 aprel tarixi 110, növbət gün nisbətən bahalaşdı. Bugün $93 ətrafında hərrac olundu elma qiymətlər. Bu isə təxmin elə bir gün ərzində bir 20% yaxın bir eniş deməkdir. Sizcə bu eniş davam eləyəcəkmi? Ümumiyyətlə, əmtəə bazarlardır. Bu bizim üçün də daha çox maraqlıdır. Bəli. Necə görürsünüz? Birincisi, bu müharibənin bir özünə məxsusluğu ondan ibarətdir ki, ümumiyyətlə də təhlil zamanı belə bir məsələ götürülür ki, qiymətlərə ən çox təsir edən amillər hansılardır? Məsələn, filan amil bu 10% təsir göstərir, bu 20% təsir göstərir və s. Hazırki məsələdə ABŞ-İran müharibəsi, ABŞ-İsrail-İran müharibəsi neft qiymətlərinə birbaşa ən azı 70-80% təsir göstərən amildir. Digər 20-30% var, deməli, risk amilləri var, orada infrastrukturun dağılması var və s. və s. Amma faktiki olaraq Hörmüz boğazından bağlanması deyil, Hörmüz boğazı ümumiyyətlə 24 saat heç vaxt bağlanmayıb. Oradan həmişə gəmilər keçib. Nəzarətli bir şəkildə Çinə və s. yəni gəmilər keçib. Ona görə o səbəbdən neft qiymətləri $150 qədər qalxmadı. Söhbət Brent markalı neftdən gedir. Və onun digər amilləri var. Amma soruşursunuz ki, bu nə qədər düşəcək və nə qədər davam edəcək, bu asılıdır. Bir, Hörmüz boğazının tam olaraq açılması. İkinci məsələ ondan ibarətdir ki, atəşkəs nə qədər kövrəkdir. Bu atəşkəs pozulacaq, pozulmayacaq. 14 gündən sonra nə baş verəcək? Çünki bu adı üstündə atəşkəsdir, müharibə bitməyib. Yəni hələ aprelin 10-unda İslamabadda danışıq olacaq, sonra orada müəyyən mövqelər ortalığa qoyulacaq. Olacaqmı? Bəli, yəni necə olacaq? Burada hansı məsələlər ortaya çıxacaq? ABŞ və İran öz qoyduqları şərtlərdə nələrə göz yummağı bacaracaqlar, nələrə göz yummaq istəməyəcəklər və s. məsələlər çox olduğu üçün bu risk amili də qaldığı üçün hələlik qiymətlərdə ciddi bir hələlik təzyiq var. Ona görə də biz qısa müddət ərzində nəzərə alaq ki, infrastrukturlar dağılıb, nəzərə alaq ki, müəyyən neft emalı zavodları Körfəz ətrafında yerləşən müəyyən hissəsi böyük zərər görüb, müəyyən quyular zərər görüb, platformaların bəziləri partladılıb və s. Yəni, bütün bunları nəzərə alsaq, görürük ki, hələlik qiymətlər $90, ən aşağı hədd belə $85 ətrafında qalacaq. Amma yəni, müharibədən əvvəlki 60-lara kimi eniş hələ 60-lara kimi enişi Amerika Birləşmiş Ştatları çox arzulayır may ayına qədər. Çünki qeyd etdiyim kimi, əgər sanksiyalar qalxır. Onsuz da İran neftinin artıq dünya bazarına çıxışı təmin olunur. Çünki İran imkan qədər çıxartdığı nefti dünya bazarına satmaqla müəyyən kompensasiya əldə etmək istəyir. Açıq tankerlər. Bəli, üstə gəl tankerlərdə yığılan neft var. Təxminən 300 milyon barelə qədər artıq yığılıb. Və təxminən 120 milyon barel Rusiyanın neft tankerlərində yığılmışdı, satdılar. Və nəticə etibarilə biz görürük ki, əslində burada bir yığılmış təklif var. Bir də neft bazarının belə bir xüsusiyyəti var. Neft bazarında siz fikir verirsinizsə, tələb tərəfdə, üzr istəyirəm, təklif tərəfdə nə qədər problem olur olsun, qiymətlərə çox böyük təsir göstərmir. Çünki alternativ variantlar var. Amma təklif tərəfdə, tələb tərəfdə hər hansı bir problem olduğu anda neft qiymətləri çökür. Məsələn, deyirlər ki, dünya bazarında tələb gündəlik 2 milyon barel azaldı. Neft qiymətləri en az $15, $20 çökür. Çünki neft dünyada
həqiqətən çoxdur, imkanlar çoxdur. Ona görə treyderlər həmişə fikirləşirlər. Hə, İran olmayacaq, əvəzinə Rusiya var, Venezuela var, Liviya var, digər ölkələrin neftini daha artıq bir şəkildə çıxarıb satacaqlar. Ona görə də neft qiymətlərini biz ən qısa müddət ərzində 60 dollara qədər düşmək ehtimalını mən əlbəttə istisna edirəm. Çünki hal-hazırda o infrastruktur dağılıb, hələ ölkələr, məsələn, Yaponiya kimi digər ölkələr, Çin, Cənubi Koreya öz ehtiyatlarını bərpa edəcək. Çünki onlar həmişə hazırdılar ki, yaxın şərq bir barıt çəlləkdir. Bu aydın məsələdir. O növbəti mərhələ ondan ibarətdə o platformalar bərpa olunmalıdır. Hələ Venezuela neftinin təxminən gündəlik 3-4 milyon barel imkanlara çatması gələn il baş verəcək. Amma hər bir halda biz ona hazır olmalıyıq ki, bəli, bu il üçün bu qiymətlər hələlik davam edəcək. O, ən azı ilin ortalarına qədər. Mən iyun ayından etibarən dünya neft bazarlarında tamamilə başqa bir tendensiyanı görürəm, düşüş, davamlı düşüş. Amma iyun ayına qədər düşünmürəm ki, çox kəskin bir eniş olsun. Amma gələn ildən etibarən əlbəttə İran neftinin dünya bazarına artıq çıxması, oradan da Venezuela neftinin artması, oradan da Liviya neftinin artması əlbəttə ki, bu ciddi bir təklif artımı deməkdir və biz buna hazır oluruz. Zaten Avropa İttifaqı, Britaniya özü, Amerika Birləşmiş Ştatları, İsrail, bütün bu dövlətlər, Yaponiya neft qiymətlərinin aşağı düşməsini tələb edir. Çünki əks halda açığı dünya iqtisadiyyatı bu iqtisadiyyatların üzərində qurulub. Və bu iqtisadiyyatlardakı problem qlobal problem deməkdir. Bu bizə də problemdir. Hamıya problemdir. Ona görə də onların iqtisadiyyatlarının bərpası üçün neft qiymətlərinin aşağı düşməsi lazımdır. Məsələn, elə ən yaxın qonşu Türkiyədən də biz bunu görürük ki, nə dərəcədə təsir göstərir. Amma siz bayaq bir sual verdiniz, gözəl bir sual verdiniz. Bundan sonraki mərhələdə ümumiyyətlə bu müharibədə ən çox udan dövlətlər hansıdır? Mənim analizimin nəticəsi budur ki, ən çox udan dövlətlər ümumiyyətlə orta koridorun üzərində yerləşən dövlətlərdir. Niyə? Çünki dünya bir daha gördü ki, yaxın şərq həqiqətən həmişəlik barıt çəlləkdir və sahil məndə çox doğru qeyd et, hələ bu xəmir çox su aparacaq və nəticə etibarilə cənub marşrutu demək olar ki, Şərqi Asiya ilə, ümumiyyətlə Çinlə Avropanı birləşdirməkdə artıq çox böyük bir riskli marşruta daha da çevrilməkdədir. Ona görə orta dəhliz. Şimal marşrutu da artıq demək olar ki, gündəmdən çıxıb, orta dəhlizdə yerləşən dövlətlər ona görə burada qazanclıdırlar ki, öz neytrallıqlarını qorudular. Bir daha heç bir hərbi bloka qoşulmamaq məsələsində öz iradələrini nümayiş etdirdilər. Sülhpərvər mövqelərini nümayiş etdirdilər və təsadüfi deyil ki, bir neçə gün öncə Bakı şəhərində, Azərbaycanda TDT-nin, Türk Dövlətləri Təşkilatının nazirlərinin görüşündə, baş nazirlər, ölkə prezidenti bir fikir söylədi. Türk Dövlətləri Təşkilatı dövlətləri arasında heç bir intriqa və fikir ayrılığı yoxdur. Mənafe çatışmazlığı yoxdur. Yəni, bu çox önəmli bir məsələdir, mesajı idi. Çünki hal-hazırda, mən bunu bir dəfə də qeyd eləmişəm, bütün dünya gördü ki, 21-ci əsr tədarük zəncirlərinin qırıldığı, sanksiyaların, embargoların günbəgün artdığı, dövlətlərin öz müqavilə öhdəliklərini müxtəlif bəhanələrlə yerinə yetirmədiyi bir əsrə çevrildi. Və belə bir əsrdə A nöqtəsindən B nöqtəsinə yükün çatdırılması üçün hansı ölkələrdən keçəcək? Həmin ölkələrdə münaqişələr varmı? Həmin ölkələrin bir-biri arasında intriqalar və yaxud da nəysə bir fikir ayrılıqları varmı? Bunlar hesablanır. Bugün əsas məsələ ticarətdə A nöqtəsindən B nöqtəsinə çatdırılan malın hansı ölkələrdən keçməsi, hansı riskləri doğurmasıdır. Çünki məsələn, hal-hazırda neftin qiymətində biz niyə kəskin düşüş gözləmirik? Sığorta qiymətləri artdı, tankerlərin maliyyəti artdı, boğazdan keçərkən də bir rüsum tətbiq elədilər, o da əlavə bir məsələ və nəticə etibarilə görürük ki, bəli, neft qiymətlərinin özünün nəinki çıxarılması, hətta daşınması belə, sığortalanması belə və sair maliyyətləri artmaqdadır. Ona görə orta dəhliz yenə də öz əhəmiyyətini daha da artırdı və mən düşünürəm ki, təsadüfi deyil ki, ölkə prezidenti bir dəfə vurğuladı. 15 milyon tonluq bir imkanlar var, yəni hal-hazırda dəmir yolları çəkilir və bu dəmir yolların illik yük aşırma qabiliyyəti 15 milyon tondur. Amma qeyd etdi ki, bu imkanları artırma imkanlarımız
var və nəticə etibarilə bu da bir mesajdır. Yəni gözlənilir ki, orta koridor gələcəkdə öz əhəmiyyətini daha da çoxalsın. Ona görə də ümumiyyətlə müharibələrdə ən qalib gələn ölkələr həmin müharibəyə qoşulmayan, sülh siyasəti yürüdən və bitərəf qala bilən ölkələrdir. Və orta dəhlizin də açar aparıcı dövlətlərindən biri olan heç şübhəsiz ki, Azərbaycanda davamlı olaraq Azərbaycan orta dəhlizin əsas açar dövlətlərindən biri kimi əlbəttə. Və nəhayət bugün atəşkəs elan olundu. Dünya, qonşu ölkələr, region ölkələri, siyasətçilər, iqtisadiyyatlar çox ciddi izlədilər bu hadisəni və nəhayət artıq aprel ayının 10-da İslamabadda danışıqlar, görüşlər keçiriləcək. Siz kövrək bir danışıqlar və kövrək bir atəşkəs elan etdiniz. Nə gözləyirsiniz? Gözləntiləriniz nədən ibarət? Çünki hər tərəfin biz tələblərinə diqqət yetirsək, bir-birini təqzib edirlər. Sizcə bundan sonra nə baş verəcək? Rasim, mən bu əvvəldə də bizim müzakirəmizin əvvəlində də mən qeyd etdiyim kimi hər iki tərəf danışıqlar masasına bir qalib, zəfər çalmış tərəf kimi qoşulurlar müzakirələrə və bu baxımdan müəyyən mənada kompromis əldə olunmasında çətinliklər müşahidə edilə bilər. Amma ABŞ əsas məqam ondan ibarətdir ki, ABŞ tərəfi bu danışıqlar prosesinin davam etdirilməsində maraqlı görünür. Biz hətta bir neçə saat qalmış İran tərəfinə zərbələr endirilməsinə bir neçə saat qalmış da bəzi analitiklər belə bir fikir səsləndirirdilər ki, yenə də ABŞ tərəfindən bir vaxt təqdim olunacaq İran tərəfinə, atəşkəslə bağlı, danışıqlarla bağlı, həm də ABŞ tərəfi bu münaqişə davam gərgin olduğu dönəmdə də belə bir fikir səsləndirirdi ki, İranla ABŞ tərəfi arasında müəyyən yaxınlaşma mövcuddur. Baxmayaraq ki, İran tərəfi bunu təksib edirdi və yenə də ABŞ prezidenti Donald Trump atəşkəslə bağlı bəyanat səsləndirildikdən sonra belə bir fikir, sosial şəbəkədə belə bir fikir səsləndirdi ki, biz müəyyən razılaşma əldə etmişik İran tərəfi ilə və artıq atəşkəs dövründə də bu razılaşmanın rəsmiləşdirilməsi istiqamətində müəyyən addımlar atacağıq. Amma yenə də İran tərəfindən səsləndirilən bəyanatlar, ABŞ tərəfinin təqdim etdiyi 15 bəndlik təklif, o cümlədən İran tərəfinin təqdim etdiyi 10 bəndlik təklifdə hər hansısa bir çatışma nöqtəsində, ancaq atəşkəslə bağlı bayaq vurğuladıq, hörmətli həmkarlar da qeyd etdi bunu. Atəşkəslə bağlı müəyyən qədər ortaq bir nöqtə mövcuddur, amma ümumilikdə təkliflər bir-birinə ziddir və düşünək ki, ümid edək ki, müəyyən ümumiyyətlə regionun təhlükəsizliyi və atəşkəsin davamlı olması nöqteyi nəzərindən tərəflər müəyyən razılaşma əldə edə biləcəklər. Çox sağ olun. Salih müəllim, çoxlu suallar yaranır. Birləşmiş Ştatlar, eyni zamanda İsrail İrana uranı zənginləşdirilməsi hüququnu verəcəkmi və İranın tələblərinə nəzər yetirsək, Birləşmiş Ştatlar bu ölkəyə təzminat ödəyəcəkmi, hörmüzdə o səlahiyyəti ona verəcəkmi? Bütün bunları ümumiləşdirsək, siz bu görüşlərdən nə gözləyirsiniz? Təzminatla bağlı mən istərdim bəri. Mən açığı desəm o qədər nikbin deyiləm. Amma orada mənim üçün nikbinlik yaradan bir məqam var, onu mən deyəcəm sonra. Əslində o təzminatlarla bağlı deyəndə mən bunu demişəm. Mən düşünmürəm ki, Amerika Birləşmiş Ştatları özü də Trump kimi bir adam. Bilirsiniz, pulu yalnız evə gətirən, evdən daşıyan yox. Yəni bir adam kimi o götürüb Amerika Birləşmiş razılaşacaq ki, İrana təzminat versin. Özə bir məsələ var. Trump deyir ki, biz qalib gəlmişik. Onda sual olunacaq ki, bu tarixdən nonsensdir. Qalib gələn dövlət təzminat ödəmir. Qalib gələn dövlət ola bilər ki, Marshall planı əsasında, yəni o 2-ci Dünya müharibəsindən sonra da hansısa bir plan qurur. Amma Marshall planı da heç o demək deyil ki, Avropanın xoşunu üçün qurulmamışdı. Amerika şirkətləri oradan bir xeyli pullar qazandılar. Sadəcə Almaniyanın bərpası idi. Yeri gəlmişəm, siz fikir verirsə, bayaq verdiniz orada. O Trump'ın ki, o demək ki, bərpa işləri, bu məsələ, özdə görün nədir, çoxlu pullar qazanacaq. Mən düşünürəm ki, Donald Trump artıq, indi yenə deyirəm, bilirsiniz, böyük siyasət belədir ki, o pərdə arxası müzakirələr, təkliflər, tələblər, heç onların çoxu geniş ictimaiyyətə açıqlanmır. Onların çoxu, bir gizli diplomatiya söhbəti var, bu tarix var, bunu sübut deyilir. Orada deyir ki, Trump yəni əslində, mən o Trump'ın o cümləsində bilirsiniz nə eyham görürəm. Yəni, Amerika şirkətləri də indi İranda o dağıdılan yerlərin bərpasında iştirak edəcək, orada bir konsesiyalar alacaqlar. İndi konsesiya dəmir yollaydı, amma fərq eləmir. Orada hansısa bir təkliflərdə də yer alıb var. İndi bu var. İndi baxın, İran buna razılaşacaqmı? Əgər Trump bunu deyirsə, yəqin ki, pərdə arxası artıq hansısa bilməyən ortaq nöqtələr var. O ki, qaldı, mən niyə görə, hansı kontekstdə nikbin yanaşıram ki, ola bilər? Çünki burada əsas Amerika Birləşmiş Ştatları tərəfindən danışıqlarda əsas fiqur kimi J.D. Vance'in irəli sürülməsidir.
Baxın, J.D. Vance ümumiyyətlə deyək ki, demək olar ki, J.D. Vance ümumiyyətlə bu müharibə başlayan gündən gördünüz, əsas gündəndə kim idi üzdə olan? Əvvəlcə Mark Rubio idi, sonra Hexet. İndi Hexet'i hətta Amerikanın özündə günahlandırırlar. Yəni ona impeachment təklif edirlər hətta ona qarşı. Amma J.D. Vance fikir verdi, elə bir ki, bu müharibədə ümumiyyətlə heç bir səsi çıxmayanadır. Doğrudur, hətta bəzi xəbərlər çıxdı ki, bəzi mənbələr indi yenə deyirəm, bizim bu son vaxtlar, bu son yalan olmasın bir 10-15-20 ildə dünyanın ən məşhur, ən tanınmış belə deyək, samballı o belə deyək, media qurumlarının, xüsusilə də Amerikada, Qərbdə belə bir şeyləri var. Bir yaxşı bir üsul tapıblar. Mənbələrə istinadən, heç çox vaxt mən görüşürəm, heç onların heç bir mənbəsiz adı yoxdur. Sadəcə onlar öz fikirlərini güya ABŞ administrasiyasından gələn mənbənin dediyi kimi, belə deyək də, bu dezinformasiya kimi atırlar ortaya, hibrid müharibə. Ağıllarına nə gəldi, onu mən çox, bəzi var, göstərir ki, sonra baxırsan, bu adam, baxsan, bunu hansı ağıllı mənbə deyər. Belə şeylər var, amma indi bəzi mənbələr hətta orada informasiya yayırdılar ki, əslində J.D. Vance bu müharibənin başlanması əleyhinə çıxan, yəni Trump administrasiyasının ən belə deyək də yüksək səviyyəli siyasətçisidir, figurudur. Amma sonra o məlumatlar çıxandan sonra, yayılandan sonra, amma J.D. Vance 2 dəfə çıxdı, bəyan elədi ki, xeyr, mənim Amerika Birləşmiş Ştatlarının prezidentinə bu məsələdə heç bir fikir ayrılığım yoxdur. Donald Trump çox güclü siyasətçidir və o öz dediyini, öz hərəkətdə addımlarını sona çatdırmağı yaxşı bacarır. Amma indi bir məsələ, bax, bu məqam var. İndi bunun, yenə deyirəm, konkret olaraq, axırda onlar hansı ortaq məxrəcə gələcəklər? İndi yenə deyirəm, İrana götürək, pulu verək, İran geçsin, yox indi. Özdə yeri gəlmişkən, İran tərəf həm də bir bəyanat verir ki, əslində bizim o yığacağımız orada 2 milyon pul var, 2 milyon dollar da hər gəmidə. İndi onu böləcəyik, Omanla böləcəyik, indi şərqli böləcəyik. Amma indi bir məsələ var ki, İran tərəfi də deyir ki, əslində biz bu pulu İranın bərpasına istifadə edəcəyik. Yaxşı, onda Amerika Birləşmiş Ştatları deyəcək, hələ o pulu yığırsınız, bəslər, hələ bir sizə təzminat verək. Yəni, bu nonsensdir. Mən düşünmürəm Amerika Birləşmiş Ştatları hansısa təzminatla razılaşır. Salman, bir neçə dəqiqə vaxtımız var, elə hər birinizin bu cavabı almaq istəyərik. Biraz uzağa getsək, indi danışıqlar prosesi başlayır. Təxminən yarım ay vaxt qalıb. Bundan sonra növbəti müharibə yoxsa sülh, hansını da açıqlayarlar? Mən bir şey deyə bilərəm. Donald Trump'ın Çinə səfəri başa çatmayana qədər müharibə olmayacaq. Mən bunu deyirəm. Çünki hətta narazılıqlarda yaransa belə bu 2 həftə ərzində də razılığa gələn məsələ uzanacaq bu məsələ. Çünki niyə? Həm də bir məsələ var. Donald Trump Konqresə müraciət edib 200 milyard dollar istəyib əlavə müharibənin davam etdirilməsi üçün. Demokratlar döyüşə hazırdılar və bu Pasxa bayramlarından sonra deyirlər, bir qəpik söhbəti ola bilməz. Belə çətinliklər var. Xüsusilə də Çin səfəri öncəsi. Ya Donald Trump Çinə səfərinə qədər İranı tamamilə o dediyi kimi yerlə yeksan eləməli idi. Bu yoxdursa, yenidən müharibəyə başlayıb, danışıqlar hətta belə deyək də nəticə verməsə, yenidən müharibəyə başlayıb, özünün həm Çinə səfərini, həm də ki, aralıq seçkilərini tütən asılı vəziyyətə salmamaq üçün ən azı mən düşünürəm, Pekinə gedib gəlməyənə qədər müharibə yoxdur. Ondan sonrasını bilmək olmaz. Orada çox şeydir. Zarman, sizin ehtimalınız? Mən zənnimcə, bayaq mən qeyd etdim, ABŞ tərəfi də atəşkəs rejiminin davam etdirilməsində maraqlı görünür və unutmayaq ki, ABŞ tərəfinin, İran tərəfinin təklif etdiyi 10 bəndlik təklifi müəyyən mənada qəbul etdikdən sonra İran tərəfini danışıqlar masasına cəlb etmək mümkün oldu. Və bu da onu demək əsas verir ki, müəyyən mənada ABŞ tərəfi bu danışıqlar prosesinin davam etdirilməsinə maraqlıdır və Sahir müəllim də fikrini dəstəkləyirəm ki, Çin səfərinə qədər bu danışıqlar prosesi davam etdiriləcək və ümid edirəm ki, Çində aparılan müzakirələrdən sonra bayaq da qeyd edildi ki, Çin tərəfi də müəyyən mənada İran tərəfinə təsir etmiş ABŞ prezidenti cənab Trump da bunu qeyd etdi və o danışıqlardan sonra da atəşkəs rejiminin davamlı olacağına ümid varam. Salman, bir neçə cümləli iqtisadi maraqları nəzərə alsaq. Mənim üçün ən önəmli məsələ aprelin sonunda Britaniya kralının ABŞ-a səfəridir. Məhz o məsələlər orada çox ciddi bir şəkildə düşünürəm ki, müzakirə olunaraq müəyyən konsensusa gəlinəcək, amma hal-hazırda tamamilə razıyam ki, Amerika Birləşmiş Ştatları maraqlıdır ki, bu atəşkəs davam etsin, çünki dünya iqtisadiyyatındakı göstəricilər müharibənin bu şəkildə davam etdirilməsini artıq mümkün hesab etmir. Çox sağ olun Elman müəllim, Zarman, minnətdarıq Salman, çox sağ olun dəvətinizi qəbul etdiyiniz üçün. Bəli, dəyərli izləyicilər, yaxın şərqdə elan edilən atəşkəs və bundan sonraki prosesləri müzakirə etməyə çalışdıq. Biz ayrılan vaxt burada yekunlaşdıq. Sağ olun, sağlıqla qalın.
insanın bir hekayəsi var. Mənim hekayəm də Samğun Sərkar kəndindən başlayır. Bana aşık oldu. Özü bərk. 57 ildir bir yerdə yaşayırıq. Ailə varsa, insan heç vaxt tək deyil. Sevgi danışmadan da anlaşan ürəklərin dilidir. İndiki cavanlara mənim ancaq sözüm odur ki, əgər bu ailəni qurursansa da təməlini möhkəm qur günən, axıra kimi qur günən. Bizi bu